tarafına. Deməklə deyir ki, biz hər şeyi hamıdan yaxşı bilirik. Hər şey nəticəsi ilə ölçülür. Mən başa düşə bilmirəm. Bu, ya, misal, prezidentin sözüdür ki, mənə heç kəs heç nəyə məsləhət görməsin, mən hər şeyi hamıdan yaxşı bilirəm. Çox xub, yaxşı bəyanatdır. Biz hörmətlə yanaşırıq bu bəyanata. Əgər belədirsə, bu benzinin qiymətinin qalxması, yaxşı idarəçilikdən törüysə, hər şeyi yaxşı bilməkdən törüysə, bu ərazimizdə Nijdenin heykəlinin qoyulması hər şey bilməkdən yaranırsa, Ramin Quluzadənin bu missiyasının şərəflə fəaliyyət göstərmək kimi qiymətləndirilməsi, əgər düzgün nəticədirsə, əgər bu günləri suyun qiymətinin 100% qalxması, dünən yanacağın qiymətinin 10%, 35% qalxması, müvafiq olaraq gələcəkdə qazın və digər məhsulların qiymətinin qalxmasını gözləyir. Ölkədə təqaüdlərin 9 manat qalxdığı halda, minimum əmək haqqına çox cüzi artım edildiyi halda, ölkədə minimum əmək haqqının 250 manat olduğu halda, şəkər tozunun qiymətinin qalxması, 14-19% arası gündəlik tələbat məvlarına, duru yağların qiymətinin qalxması, unun qiymətinin qalxması, körəyin çəkisinin azalması və digər bu kimi məsələlər, əgər düzgün idarəçiliyin nəticədirsə, onda bu millətlə düşmənçilikdir. Əgər hakimiyyət hər şeyi düz bilirsə, bizdən hamımızdan yaxşı bilirsə və bu nəticələrə gəlib çıxmışıqsa, deməli, hakimiyyət onda bizi biləblə bu günə qoyur da. Yox, əgər bilməyə-bilməyə eləyirlər, sonra düşünürlər ki, nəyəsə biz də bilmirik də. Aristotelə bir dəfə deyiblər ki, gəl səni biz sağlığında Allah elan eləyək. Sən hər şeyi bilirsən. Aristotel kimi nəhəng deyib ki, mənim bilmədiklərimi ayağımın altına yıxsus, mənim başım göylərə dəyər. Peyğəmbər sallallahu əleyhi və səlləm, Allahın rəsulu, Allahın seçdiyi, o deməyib ki, mən hər şeyi bilirəm. O vəh gözləyib Allahdan. Vəh gələndən sonra ayə formasında onu bəşəriyyətə deyib, mən sözçüyəm, mən çatdıranam. Mən cənab Cəbrail ilə danışdıqdan sonra onun dediklərini sizə çatdırıram. O deməyib ki, mən hər şeyi hamıdan yaxşı bilirəm. Axı, bu cür yanaşma, mən hesab eləyirəm ki, düzgün yanaşma deyil. Azərbaycan idarəçiliyində kollegiallıq olmalı. Azərbaycanda imkan vermək lazımdır ki, əgər ağıllı adamları qəbul edirlərsə, vardırlarsa, onlar dövlət idarəçiliyinə çıxsınlar. Onların qarşısı kəsilməsin, onların sıxışdırılması baş verməsin, onların ələ alınması, sındırılması baş verməsin bu ölkədə. Mən anlaya bilmirəm, bu hakimiyyətin vəzifəsi bu milləti sındırmaqdır. Qarşılarına məqsəd qoyublar ki, bu milləti sıradan çıxartsınlar. Bizə təlqid edirlər ki, sizin o rusların bir sözü var deyə, yanaçalik tuduraq. Belə idarəçilik olar. Mən rəisəmsə, sən axmaqsan. Belə idarəçilik olur. Sovet hökumətin belə idarəçiliyi vardı ki, ölkə o boydana nüvə dərəcəvası məhv oldu, getdi də. Bu nə təfəkkürdür? Ya naçalnik tuduraq, tıdaçalnik ya duraq. Belə idarəçilik olur. Olmur axiləncinə. Yanlışdır bu cürə. Ölkədə ağıllı adamlar var. Ölkədə alimlər var. Ölkədə vətənpərvər insanlar var. Ölkə ancaq bəyən yapçılardan ibarətdir. Baxın da, ötən həftə mən nə qədər yapçı ilə debata çıxmışam ötən günlərdə. Deyil mənə ki, bunların biri üz qarası var bunların. Sözün bütün mənim. Əzməm, üzr istəyirəm. Tamaşaçılarımız xahiş edir ki, bildirim ki, hər kəsdən xahiş edir ki, paylaşsınlar. Çox gözəl, yenidirəm, məlumatlar var, çox gözəl faktlar var, əzlərim. Artıq əlməlim bu faktları açıqlamağa başlayır və çox sizin mütləq bilməli olduğunuz materiallar olacaq. Hər birinizdən xahiş edirəm, maksimum dərəcədə verilişi paylaşasınız və bəyənəsiniz. Buyurun. Bu yeri gəlmiş əlməlim, o Xəzər məsələsində toxundunuz. Deməli, məzarlar köçüləndə Xəzər efirində belə bir ifadə işlədildi. Bildirildi ki, qəbirlər açıldıqdan sonra orada su yox idi. Yəni, çünki şəhid ailələri bildirirdilər ki, orada məzarları, qurunt suları gəlir və bununla bağlı narahatlıqlarını ifadə edirdilər. Təsəvvür edin ki, bu da təxribatın bir növüdür. Bu proses yoluna qoymağa gedilərkən belə Xəzər TV öz maraqlarından geri çəkilmədi və bildirib ki, həmin məzarlar açılarkən, o məzarlar köçürülərkən orada heç bir su olmayıb. Bir söz necədir? Mən təbii ki, cəmiyyət həssas olub bu məsələlərə vaxtında qiymət verməlidir. Əlbəttə ki, cəmiyyət bu məsələlərə həssasdır və
Heç kəs unutmasın ki, Azərbaycan torpaqlarının geri qayıtmasının müəllifi Azərbaycan xalqıdır. Onun yetişdirdiyi evladlardır. Maaşının iki dəfə aşağı salınmasına şahid deyən zabitlərdir, maxələrdir. Bugün də çox ağır şəraitdə yaşayan Azərbaycan zabiti və əsgərləridir. Bu məsələ bugünləri Azərbaycan iqtidarının nümayəndələri tərəfindən istəyir, bəyənilsin, istəyir, bəyənilməsin. Ancaq ölkənin siyasi rəhbərliyi qədər də ən azı, mən hesab edirəm ki, ondan da çox xidmət Azərbaycan ordusu nümayəndələri tərəfindən həyata keçirilib və Azərbaycan gəncləri bu torpaqların azad olunmasına müstəsna rola və xidmətə malikdirlər. Yeri gəlmişkən, elə ölkə rəhbərliyində dilindən bu dəfələrlə səslənib ki, Azərbaycanın rəşadətli ordusu, əsgərləri bu torpaqların alınmasında müzəffər ordumuz əlləticə rol oynayıb. Və mən bu təxribatlarla bağlı dedim, indi bilirsiniz necədir? Bu çox maraqlı bir cəhəti var bu casus olmanın. Casus bir dəfə insan nəsə kimdənsə alırsa, siyasi məqsəddir, siyasi təyinatdır. O tərəf mütləq o aldığının qarşılığını ödəməlidir. Yəni, heç kəs düşünməsin ki, insan casusluğa cəlb ediləndə onun hər hansı bir azadlığı qalır. Yəni, milli məsələlərdə sən öz mövqeyi saxlayacaqsan, digər məsələlərdə satqınlıq eləyəcəksən, elə şey yoxdur. Baxın, bugünləri mərhum Elçibəyin yetirdiyi bir sıra adamlar parlamentdə əyləşir. Bəli. Elçibəy təhqir olunur. Elçibəyə qarşı hörmətsizlik ifadə olunur. Elçibəyin bəyan etdiyi məram və prinsiplər aşağılanır. Bir də cınqırını çıxartmır. Elçibəyin bir neçə mavini parlamentdə əyləşir hal-hazırda. Elçibəy hökumətinin müəyyən elədiyi Ali Məhkəmənin sədri bu cəhə parlamentdədir. Soruşursan, siz müxalifəsiz iqtidar deyir, biz yaxşıya yaxşı, pisə pis deyən tərəfik. Soruşursan ki, yox, sən iqtidarsan, yoxsa müxalifətsən? İqtidar yönlüsən, yoxsa müxalifət yönlüsən? Deyir, cavab vermirlər o sualı. Mən o gün birində oxudum şərhlərdə. Sual verilir ki, sizcə Azərbaycanın ərazi bütövlüyü təmin olunub, deyir ki, onu deyə bilmərəm. Görürsünüz? Yəni, bax, bu cür yarımçıq mövqeyə malik olan, natamam mövqeyə malik olan adamlar Azərbaycan iqtidarı tərəfindən müxtəlif vəzifələrə əyləşdiriliblər, o cümlədən parlamentə gətiriliblər, o cümlədən hökumətin içindədirlər, prezident administrasiyasına yerləşdiriliblər, müxtəlif sektorlarda yer alıblar və bu yolla Azərbaycan dövlətçiliyinin maraqları təəssüf olsun ki, aşağılanır və Azərbaycan dövlətçiliyinin maraqları bir sıralarda güdülmür. Bax, bizim hörmətli iqtidar deyir ki, biz hər şeyi hamıdan yaxşı bilirik. Mən bu günləri bura bizim ictimaiyyətimizin bilməsi üçün maraqlı, yeni elan edilmiş Transparency International tərəfindən. Dostlar, paylaşın zəhmət olmasın. Bu yeni məlumatdır. Mən ictimaiyyətimizə təqdim edirəm. Mənə yaxşı məlumatlar bu bloknotumda var, gətirmişəm özümdən. Bunları da bölüşəcəm sizinlə. Siz paylaşın ki, ictimaiyyətin bu məlumatlardan xəbəri olsun. Baxın, Transparency International-ın hesabatıdır. Bir neçə səhifədə yer almış. Baxın, bu rəsmi saytdan çıxarılmış rəsmi məlumatdır. Və sual belədir. Aparılan sorğunun nəticəsi sualı belədir ki, siz ölkənizdəki korrupsiyanın miqyasını necə qiymətləndirirsiniz? Burada 100 bal... 0-dan 100 bala qədər olan qiymətləndirmə sistemi tətbiq edilib. Meyyarlar çox şəffafdır. O meyyarları sizin nəzərinizə çatdırım ki, bu meyyarlar korrupsiyanın səviyyəsinin müəyyən edilməsi üçün müəyyən meyyarlar tətbiq edir. Siz sual eləyə bilərsiniz ki, misal üçün, Uqanda ilə Azərbaycan necə müqayisə olunur? Və yaxud da ki, Togo ilə Amerika Birləşmiş Ştatlarının müqayisəsi necə həyata keçirilir? Burada çox sabit meyyarlar var, markerlər var və bu meyyarlar üzrə ölkədəki vəziyyət qiymətləndirilir mütəxəssislər tərəfindən. Bunlardan biri nədir? Seçkilərdə namizədlərin bərabər iştirakını təmin etmək. Misal üçün, mən 13-18-ci ildə prezident seçkilərində namizəd olmuşam, mənə qeyd almayıblar. Yəni, bu beynəlxalq hesabatlarda mənim adım iki dəfə gedib ki, ATƏT-in müşahidə missiyası yazıb ki,
prezidentliyə namizəd Əli Əliyevin qeydə alınmaması xüsumat da var orada. Qeydə alınmaması bizdə suallar doğurdu və qeyri-müəyyənlik yaratdı. Bax, burada yazır birinci müddəa odur ki, seçkilərdə namizədlərin bərabər iştirakını təmin edilmək. Və yaxud da ki, sizin də gözəl müşahidə etdiyimiz təqdimatınızda və hörmətli Avropada fəaliyyət göstərən Cavanşir Həsənlinin tədqiqatının nəticəsində ortaya çıxan 17-ci yasamal 3-cü seçki dairəsində bizim alternativimiz olmuş Elnur Allahverdiyevin qanunsuz yolla, qanunları pozaraq deputat təyin olunması ilə bağlı araşdırma var. Yəni, bu adam qanundan kənar olaraq parlamentə əyləşdirilib, bu adam parlamentdə oturmaq hüququna malik deyildi və sizin də araşdırmanızdan görsənir ki, və o vaxtı da biz bu məsələni qaldırmışdıq, seçki dönəmində bu məsələ qalxmışdı, bu adamın haqqındakı İsfəndər Vahabzadə mətbuata demişdi ki, bir tərəfində erməni qarşılığı var bu adamın. İsfəndər Məhmudə salamlayır o buradan, onda bu verdiyi məlumata görə təşəkkür edir. Görsünüz, dama-dama gör olur. İqtidarın seçdiyi kadrlar yavaş-yavaş ortaya çıxır. Slovenya mərkəzi mətbuatında, rəsmi mətbuatında bu şəxsin 20-ci ilin iyun ayında səhv eləmirəmsə, konsulluq vəzifəsində xitam verildiyi deyilir. Seçki nə vaxt olub? Fevral ayının 9-unda. 20-ci ilin fevral ayının 9-unda. Biz bu məsələni MSK-da qaldırmışdıq. Elnur Allahverdiyevin qanunları pozması, cinayət işlətməsi məsələnin bir tərəfidir. Bu cinayətdə kim iştirak elədi? Azərbaycan Xarici İşlər Respublikası Xarici İşlər Nazirliyinin konsulluq idarəsi açıqlama vermişdir. Açıqlama vermişlər ki, həm də Mərkəzi Seçki Komissiyasıdır. Ona istinadən Mərkəzi Seçki Komissiyası da ona istinad eləyərək demişdi ki, onun konsulluq fəaliyyəti yoxdur. İndi bizə bəlli olur ki, bu adam başqa dövlət qarşısında öhdəliyi ola-ola başqa dövlətin marallarını təmsil etmək missiyasını yerinə yetirir Azərbaycan Respublikası parlamenti. Bu cinayətdir. Bu qanun pozuntusudur. Konstitusiya məhkəməsinə müraciət edəcək bu ilə bağlı. Bu məsələni nəzarətdən kənarda saxlamayacaq. Bu artıq faktdır və bu mən Transparency International-ın gətirdiyi meyara görə deyirəm ki, seçkilərdən namizədlərin bərabər iştirakını təmin etmək. Bu gətirdiyim nümunədə, prezident seçkilərindən gətirdiyim nümunədə, indi 15-ci il parlament seçkilərinin yekunları ilə bağlı kommunikasiya başlayıb, Avropa İnsan Hakları Məhkəməsində mənim şikayətim əsasında işə baxılacaq, oradakı uyğulamızın tapdanmasına bir adət alalım. 5-ci il, 10-cu il, 2000-ci il, 5-ci il, 10-cu il, 15-ci il, 20-ci il, bundan sonra olsa 25-ci il, gələ də uyğularımız pozulacaq. Bu ölkədə seçki qanunvericiliyi işləmir. Bu ölkədə bir nəfərin iradəsi işləyir. Ağ evin iradəsi ortadadır. Bunlar deyirlər, biz sizdən yaxşı bilirik hər şey. Siz heç nə bilmirsiniz, biz hər şeyi bilirik. Baxın ha, desələr ki, sizdə nəsə bilirsiniz, adamın biraz xətrinə dəyməz. Bunlar deyirlər ki, biz hər şeyi bilirik, siz heç nə bilmirsiniz. Yanaçəlik tuturaq. Biz də sübut eləməliyik ki, biz axmaq deyilik. Biz bildiyimiz məsələlər var. Bax, mən gətirəm bu ki, biz deyən deyil. Biz yaxşı tutalım ki, heç nəyi bilmirik. Bu dünya təşkilatının apardığı araşdırmanın nəticəsi də Azərbaycanda korrupsiyanın, başqa sözlə oğurluğun, beytülmala təcavüzün, xalq varidatının mənimsənilməsinin nəticələri aşkar edilib, oxunub. Daha doğrusu qiymətləndirilib. İkinci məsələ nədir? Meyyar olaraq, ədalət məhkəməsinin müstəqəl olmasını təmin etmək. Azərbaycanda hamı bilir ki, ədalət məhkəməsi yoxdur. Azərbaycanda vəkillik institutu məhv edilib, Azərbaycanda hakimlər siyasi qərarla təyinat alırlar və Azərbaycanda cinayətlərin başında duranlar hakimlərdir. Azərbaycanda ən böyük cinayətkarlar məhkəmə hakimiyyətinin nümayəndələridir. Çox xırda istisnalarla, onların da arasında vicdanlı adamlar var. Onların da arasında vicdanlı adamlar var, amma o vicdanlı adamlar sanki bu sistemə yatdılar. Yad elementlər olar, çox qala bilmirlər o sistemin daxilində. Çünki sifarişli qərarlar gəlir. Azərbaycan məhkəmələrində hamı bilir ki, bu auksiyondur. Tərəflərin kim çox pul təklif edirsə, kimin arxası möhkəmdirsə, kimin tapşırığı zəngi daha yuxardan gəlirsə, o adamların da qərarları qəbul olunur. Məhkəmə olmayan yerdə dövlət ədalət də ola bilməz. Ədalət olmayan yerdə dövlət ola bilməz. İmam Əlinin sözüdür. Dövlətin birinci əlaməti və göstəricisi onun adil olmasıdır. Adilliyin nümunəsi nədir? Məhkəmədir. Məhkəmə ədalətli deyilsə, məhkəmə ədaləti yoxdursa, mən dövlət yoxdur. Azərbaycanda dövləti məhv eləyiblər, şirkətə çevirirlər. Azərbaycanda dövlət adında məhfumun formulu qalıb, qılafı qalıb, skeleti qalıb.
Yiyib dağıdıblar bu dövlət deyilən məfhumu. Daha deyil, ölkədə bir ölkədə ki, seçki yoxdur. Bir ölkədə ki, hər şey iradəyə tabidir. Ölkədə insanlar feodal dövrdə olduğu kimi idarə olunurlar. O təhkimçi kəndlər vardı ya. Azərbaycanlılar bu dəqiqə təhkimçi kəndi vəziyyətindədirlər. O feodal dövlətlərdə bilirsən də gəlirdilər o vergi toplayanlar, baş toplayanlar, tövzü yığanlar. Gəlirdilər insanların qapısına, əkdiyi taxılın 90%-ni aparırlar, 10%-ni saxlayırlar. Niyə? Növbəti il əksin. Deməli mülkədarın, həmin təhkimçi kəndli heç yerə gedə bilməzdi. Mülkədarın şəxsi əmlakı idi. Onu sata bilərdi. Onu Amerika Birləşmiş Ştatlarında kimi qulda sanki. Bəli, bəli. Onu istədiyi kimi onunla davrana bilərdi və onu ona görə öldürmürdü ki, gələnin ondan vergi alacaq. Yenə də o qazandığı əkdiyi taxılın, digər məhsulların 90%-i gəlib götürəcək onda. Azərbaycanlılar da bu dəqiqə bu hakimiyyətin təhkimçisidirlər. Bizi niyə öldürürlər? 250 manat maaşı da verməzlər bunlardan olsa. Bizim zabitimizin maaşını, dağın başında, qarın altında yatan zabitimizin maaşını yarıb ayarı kəsirlər. Niyə? Çünki onu əsgər gözündə görmürlər. O, istifadə olunan materialdır. Biri müharibədə istifadə olunur, biri fabrikdə istifadə olunur, biri küçə süpürülməsində istifadə olunur, biri orqan verilməsində istifadə olunur, biri, nə bilim, başqa işlərdə təhkim edilir. Mənə qarşı aparılan kampaniyanın içində, baxın, görün, nə edirlər bunlar. Mənə qarşı öz aləmlərində nəsə kəşf ediblər. Video xülasə düzəldirlər, rolik düzəldirlər. Bunu harada paylaşırlar sizin fikrinizcə? Facebookda müəllim qrupları var, pedagoji qruplar var. 6000, 8000, 10000 üzv olan qruplar var. Ora göndərib, orada deyirlər ki, bu adam haqqında şərh yazın. Onlar da bilmirlər, söhbət kimdən gelir. Əli adında kim varsa Azərbaycanda, hamısı haqqında yazılır. Şərhləri açın, baxın. Çünki bilmirlər nədən gedir söhbət. Yəni, Azərbaycanda müəllimlər siyasi rəqibin linç edilməsi kampaniyasına cəlb edilir. Bu feodal cəmiyyət deyil, nədir? Bu daşqalaq, siyasi daşqalaq aksiyası deyil, nədir? Biz o müəllimlərin hüququnu müdafiə edirik. Onların sındırılmasının qarşısını alırıq. Onlar seçkidə bizim səslərimizi uğrayırlar. Onlar qadınlar bir sıra hallarda alt paltarında gətirib bülüteni çıxarıb kimisə deputat edirlər. Kiminsə alt paltarından çıxan deputatlar gedib parlamentdə əyləşdirirlər. Qadınların o əxlaqsız siyasi prosesləri pozan o dırnaqarası müəllimələr ki var, bəzi müəllimələr seçkiyə gəlirlər. O alt paltarlarından da gətirdikləri deputatlar onların maaşlarını kəsirlər, onların müavinətlərini kəsirlər. Və onlar gedib o partiyaya üzv olub, qulcasına üzv olub, sonra da bizə qarşı linç elətdirirlər onları ki, gedin bu siyasətçinin qarşısında, o sənin hüquqlarını müdafiə edir. Məni iyrəndirmək istəyirlər bu prosesdən ki, sənə lazımdır, mənə heç lazımdır. Mən o müəllimlərə, o qəbildən olan ümumiyyətcə vətəndaşlarımıza sadəcə olaraq yazdığım gəlir. Bu müəllimlər bədbəxtdirlər. Bu həkimlər saxtakarlıqda iştirak edən həkimlər bədbəxtdirlər. Bunlar, bax, indi ölkədə vaksinasiya prosesi gedir. Tibb müəssisələrində, tədris ocaqlarında insanlar təhdid edilir ki, ged vaksin vurdur. Baxın, vaksinin sertifikatı məlum deyil. Vaksinin sertifikatı məlum çox deyil. Çox sayıda sual var, yeri gəlmiş. Yaxşı eləcək. Çox vacib mövzudur bu. Bəli. İnsanlarımız bilsin. Hətta pasport söhbətə çıxıb da ortalama. İndi pasport məsələsinə elə gəlmirlər, biraz sonra gələcəklər. Siz bilirsiniz də, ümumiyyətcə bu pandemiya məsələsi bioloji müharibədir. Burada bəşəriyyətin sayının azaldılması üçün tətbiq olunan bioloji silahdır bu ştam. COVID-19. Azərbaycanda da bu vaksinasiya başlayıblar. Deməli, çağırırlar müəssisə rəhbərləri bəzi yerlərdə, dəqiq bilirəm harada. Çağırıb iclas keçirdirlər ki, kim vaksin vurdurmasa, ərzəsi yasın işdən geçsin. Görürlər ki, yüksək personal, ali təhsilli personal müqavimət göstərir, keçirlər aşağı personala. Misal üçün, 200 manata gəlib, 250 manata idarədə səhərdən axşama qədər yerləri silib, qabları yuyub, süpürgəçi ilə məşğul olan insanlara dilema qarşısında qoyurlar ki, gör bunlar fironu vurub keçirlər. Vəhşiləşmiş, azğınlaşmış, quduzlaşmış müəssisə rəhbərləri var Azərbaycanda. O insanı 250 bantdan məhrum edir. Ya da deyir ki, get, vaksin vurdur. Şəxsi nümunə yoxdur. Güya nazirimizə bizim vaksin vurdular.
Vurmayıblar vaksin. Bunlar özlerine vitamin itəliyirlər. Ne vaksin? Vaksin vururlar. Siz inanarsınız ki, Şirəliyev özüne vaksin vurur. Şirəliyev özüne ne düşünür vurar vaksindən başqa? Geçek düşün. Deməli, maraqlı bir şey var. Mən üzr istəyirəm, onda belə çıxır ki, xalqın üzərində növbəti eksperiment gedir. Sual olunur, bax sual olunur. Mən vətəndaşam, müstəqil insanam. Covid-ə mən yoluxmuram. Onsuz da öz pulumla malıcı alanda. Sən necə məni məcbur eləyə bilərsən? Hə? Nə deyib məcbur eləyə bilərsən? Girdim mən internetdən axtardım məlumatları. Bir neçə mənbədən bu vaksinlər haqqında məlumat var da. Onların laborator sınaqları, sertifikatları, onların əldə olunma yolları filan. Misal üçün, Azərbaycana gətirilmiş Çin vaksininin haqqında heç bir məlumat yoxdur. Heç bir məlumat yoxdur. Girin internetə axtarış verin. Vaksinin adı var. Sinovaktıdır. Hə, girin. Mən misal üçün tapmadım. Mən tapmadım. Axı, mən necə o testin altına girim ki, deməli görün necədir ya. 0.1 milli birinci sınaq testi vurulur. Düz bir aydan sonra sən gəlməsin, növbəti dozu qəbul eləməlisən. 1 milli vurulacaq. 0.1 milli doz vurulan, vaksin vurulan insanlar da misal üçün, İsveçrədə nə qədər adam ölüb, inkişaf eləmişdə ölüb. Özü də Pfizer'ın ən yüksək keyfiyyətli olan vaksinindən söhbət gedir. Avropa dövlətlərinin əksəriyyətində bu vaksinlə sən birinci mərhələsində ölənlərin sayı var. Hələ ikinci doz, yəni 0.1 millidən ölüm hadisələri var, narahatlıqlar var, hal dəyişmələr var, şəkərin artma ehtimalı var. Siz bilirsiniz də bu xəstəlik ümumiyyətlə şəkərin mədaltı vəzin funksiyasını pozur, Langerhans adacıqlarının fəaliyyəti dayanır, oradakı müvafiq hüceyrələrin fəaliyyəti funksiyası pozulur və bu xəstəliyin fəsadlarından biri kimi şəkər xəstəliyin, şəkərli diabetin artma bir faktor kimi, statistik faktor kimi göstərilir. Digər fəsadları qoyuram kənara. Bir sual eləyən yoxdur ki, mən bu 1 millini vurandan sonra necə olacaq mənim vəziyyətim? Sən mənə bir klinik araşdırmaların, klinik müşahidələrin nəticələrini qoymasan üstündədir. Mən bilim ki... Zəmanət kim verəcək? Heç bir zəmanəti falan yoxdur. Gəlmiş təbbin rəhbəri demişdi ki, ölən olsa biz pulunu verəcək. İndi o dedilər ki, bəs belə bir şey deyib, sonra çıxdılar, onlar rəsmən təqsib elədi, amma deyərlər. Mən demirəm, o, amma ki, kimsə deyə bilər o sözü. Baxın, bu vaksinasiya prosesi ilə bağlı bir dənə xalqa bir obyektiv sözcüyün yoxdur. Bax, ümumiyyətcə, bax, indi deyirlər ki, vaksinasiya başlamalıdır. Britaniyada yeni ştam əmələ gəlib. COVID-19-un artıq modifikasiya olunmuş mutant bir versiyası əmələ gəlib. Mən sual eləyirəm. Mən bu vaksini vırdadım COVID-19-un əvvəlki ştamına qarşı. Əvvəl icad olunan və bu dünyanı bürmüş pandemiyanın köhnə versiyası. Köhnə versiyasına qarşı. Təzəsi gəlir. Ona da təzdən vaksinə vurduracağım. Onu nə vaxt hazırlayacaqsınız? Cəmiyyəti marifləndirmək, cəmiyyəti düz yola yönətmək əvəzində bunlar beynəlxalq dünya mafiyasının oyunlarını oynayırlar. Hə, bilmək olmaz, yazılan versiyalar nədir? Sonsuzluq vermək ehtimalı var. 18 yaşına qədər olan uşaqlara vurmurlar. Çox ciddi fəsadları ola bilər. Bu qadağadır. 65 yaşından yuxarı insanlara vurulması məcburi göstərilir. 65 yaşında olan insanın immuniteti onsuz da zəifdir. Siz bunu öldürmək istəyirsiniz. Bu əslində o gizli, o müxtəlif adları var onların. Gizli dünya hökuməti, nə bilim, mason lojaları. Bəli, müxtəlif adlar. Nə bilim, cürbəcür, bunun təyinatı var. Burada tətbiq olunan üsul nədir bilmirəm. Amma bu vaksinasiya prosesi bəşəriyyətin qırılması, millətin şikəst edilməsidir. Mənim qavramımda. Mən belə qavrayıram. Mən belə başa düşürəm. Çıxsınlar, mənə material qoysunlar masamın üzərinə ki, elmin araşdırmaların nəticəsini göstərsinlər ki, bunlar vaksinasiya olunmalıdır. Niyə vaksinasiya olunmalıyıq? Səbəbinin içində nədir bu çiftləşdirmədirmi? Yoxsa ki, bizim hansısa funksiyalarımızın, orqanizmdəki sistemlərimizin məhv edilməsidir mi? Bunu bizə izah eləsinlər. Dünya sakinlərinin azaldılmasıdır. Mən bu COVID-dən çıxmış bir sıra xəstələrlə söhbətim olub. Xeyli sayda xəstə ilə danışmışam mən. Bu dünyasını dəyişənlər, haqqı qovuşanları qoyuram kənara. İnanın mənə ki, bu xəstəlikdən çıxmış adamların, xüsusən yaşlı nəsil nümayəndələr, 30-a qədər olan adamlar rahat keçiriblər bu xəstəliyi. Amma yaşı daha yuxarı olan insanlar mütləq fəsaddan çıxırlar burada. Mütləq fəsadları var. Mərkəzi sinir sistemi pozulub. Sonra o orqanizmin qan təhcisatında pozulunluğu var. Ümumiyyətcə, hemokritdə çox ciddi funksional dəyişikliklər var. Sonra bu
Şəkəri diabetə meyilli olan xəstəliklərdə diabetin qalxması əlamətləri çıxır ortaya, diabet xəstəliyinin əlamətləri çıxır ortaya, şəkəri diabet çıxır. Bir sıra insanlarda şəkərin miqdarının qanda qalxması faktı çıxır ortaya. Yəni bu proseslər demək olar ki, orqanizmin bütün daxili dəngəsini dəyişir. Təzdən sən buna süni sürətlə gediyor, o yüzden nədir? 3-6 aydan sonra bir daha vurmalısan bu vaksini. Bu ne eksperiment? Cəmiyyət mənim doğuşan zatdır. İndi bəzi adam bilmirlər. Mən elmişmiş deyəndə doğuşanlarla işləmişəm, itlə işləmişəm, soğulla işləmişəm. Yaxşı, bu gedirdin, alırdın bu heyvanı, universitet pulunu keçirirdi. Heyvandı da, zəhərlədin. Bir sıra insanlardan yaxşı olsalar da olar. İstəyir soğulu, istəyir doğuşanı, istəyir başqası iti. Hə. Bunu zəhərlədin, indi bu Allahın yaratdığı olsa da, indi bəşəriyyət xatirində bu eksperimenti qoyub nəticəsini əldə edirsən. İndi bəzi adamlar deyir ki, bu doğuşan nazarını işləyir. Mən o doğuşanlarda baxanda sizi görmüşəm, onu eksperiment eləmişəm. Sirkə turşusunu itələmişəm boğazına. Görmüşəm ki, sənə xilas eləmək üçün eləmişəm ki, sən özü birdən çaşıb zəhərliyi beləyərsən, səni necə xilas eləmək var doğuşan nümunəsi. Vəl o doğuşanlar bu bəzi adamlardan yaxşıdır. Qaçıb gizləyimlə tülkü kimi, doğuşan kimi, hələ bir cıqırları da çıxardılar orada. İndi bunda işim yoxdur. Yəni, mən bunların hamısını deməkdə məqsədim odur ki, biz ölkəni dəyişməsək, ölkəni heç kəs dəyişməyəcək. Biz dəyişməliyik bu ölkəni. Vaksinasiya prosesində də cəmiyyətimiz ehtiyatlı olsun. Qayıdıram bizim bu üçüncü meyyarımıza, korrupsiya ilə bağlı məsələyə. Dezinformasiya üzrə kampaniyanın aradan qaldırılması üzərində işləmək. Dezinformasiya üzrə kampaniyanın aradan qaldırması üzərində işləmək. Bu hakimiyyət nə edir? Dezinformasiya ilə məşğuldur. Mən nə dedim, heç bunu oxumamışdım. Yazıb vermişdilər mənə, indi oxuyuram bunu. Deməli, Azərbaycanda korrupsiya, Azərbaycanda yox, dünyada korrupsiyanın səviyyəsinin ölçülmə meyarlarından biri də ölkədə dezinformasiya faktorunun mövcudluğu da əsas götürülür. Bax ona. Hakimiyyət, bax, yalan danışır. Hakimiyyət yalan danışır. Dezinformasiya ilə məşğuldur. Rəqiblərinə qarşı dezinformasiya ilə məşğuldur. Onları şərləyir. Onları şəri pəps edir, onları küncə sıxır, onlara şişli pul verir, onlara qara piyarla məşğul olur. Bax, bu korrupsiya meyarlarından biridir. Dördüncü, qanunların qəbul olunması müstəqilini təmin etmək. Qanunlar harada qəbul olunur? Parlamentdə. Parlamentdə kim mənə bir nəfər müstəqil deputat göstərsə, bir nəfər siyasi azad adam göstərsə, mən demirəm, amma fərdi azad adam yoxdur. Siyasi baxımdan parlamentdə bir nəfər azad adam mənə göstərsə, bu meyarın Azərbaycana qarşı tətbiq olunmasının yanlış olduğu üçün parlament tam olaraq total siyasi nəzarətdədir. Beşinci meyar, korrupsiyaya qarşı və çirkli pulların yuyulması sferasında beynəlxalq əməkdaşlığı genişləndirmək, yəni konvensiyalara qoşulmaq. Əsas məsələ. Əsas məsələ. Mən bugün çatdırmayacağım, çünki başqa mövzularım var. Dünyada ISO standartları var. Bilirsiniz də, ISO standartları tətbiq olunur, stil qidalan bütün sahələrdə. ISO standartlarından biri də nəyə qarşıdır? Dövlət qurumlarının, bunu Azərbaycanda heç kəs bilmir, heç kəsə tətbiq eləmirdi, bu barədə bir neçə kəlmə deyim, növbəti verilişində bu barədə danışacaq. Bu ilk dəfə də Azərbaycanda səslənir. Mən sizə söz vermişdim ki, ekskluziv məsələlər olacaq. Azərbaycan ictimaiyyəti də bilsin. Dünyada deməli, peşə sertifikatlarının verilməsindən başlamış, istifadə olunan, ən xırda, böyüdən tutmuş xırda ərzaq məhsulları, istehsal olunan məişət avadanlığı, nəqliyyat vasitələri, hətta dövlət qurumlarının qurulması belə standartlaşdırılır dünyada. Korrupsiya standartı nədirsə o da? 37.001 standartı. İndi mən sual edirəm, hörmətli bizim baş prokuror Kamran müəllim Əliyevə. Kamran müəllim uzun müddət baş prokurorluq yanında korrupsiya ilə mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin rəhbəri olub. Sual edirəm indi hörmətli bizim baş prokurorumuza. Azərbaycanda ISO 37-001 korrupsiyaya qarşı standartlar haqqında bir anlayış var mı, yoxsa yoxdur? Yoxdursa niyə yoxdur? Vardırsa neyini bilər? Nədir bu ISO 37-001 standartı və Azərbaycanda bu korrupsiyaya qarşı bu standartların dövlət qurumlarının təşkilində tətbiq edilməməsinin bugündə məqsədi və səbəbi nədir? Mən gələn dəfə bu standart haqqında çox geniş danışacağım. Amma hamı bilsin ki, Azərbaycanda bu standartların tətbiq olunmaması ilə bağlı, burada görürsə yazılır, korrupsiyaya qarşı və çirkli pulların yuyulması sferasında beynəlxalq əməkdaşlığı genişləndirmək, konvensiyalar və s. mötəzədə yazılıb.
və s. içərisində ISO standartlarının tətbiqidir korrupsiya ilə mübarizə sayəsində. Heç kəs bu barədə danışmır. Heç kəs bu barədə heç bir söz səsi çıxartmır. Azərbaycanda maliyyə amnistiyası elan edilmir. Azərbaycanda gəlir deklarasiyası tətbiq edilmir. Güya eşidmirlər də bizi. Eşidirlər. Korrupsiyonel olduqlarına görə səslərini çıxartmırlar. Eşitməzdən gəlirlər. Xalqın pulunu mənimsəmək üçün susurlar. Məsrəf deklarasiyaları tətbiq edilmir. ISO 37-001 standartı tətbiq edilmir. 6-cı, vətəndaşlara azadlıq vermək, aktivistləri və korrupsiya cinayətlərini araşdırıb bildirən şəxs və jurnalistləri qorumaq. Rusiyada nə edirlər? Zəhərləyirlər. Biz araşdırırıq, deyirik, şükür Allah ki, hələ zəhərləməyiblər. Mənlə zəhərləyirlər. Amma həbsdə olanlarımız da var. Var, mənlə linç eləyirlər. Korrupsiya araşdırmalarına görə həbsdə atılmış insanlarımız olub bu illər ərzində və bizi mənəvi terrora məruz qoyurlar. İndi bunların nəticəsi nədir? 180 ölkənin, 193 ölkədən 180-də o kiçik mikroskopik dövlətləri qatmıyırlar bura. 180 dövlət üzrə, dünyada mövcud olan 180 dövlətdən korrupsiya reytinglərini nümayiş etdirirlər bizə. Birinci yerdə kimdir? 88 balla, 100 ballıq şikala ilə müəyyən edilir. Dostlar, paylaşın, zəhmət olmaz. Bu cədvəl haqqında mən bilən hələ heç kəs danışmayıb. Mən birinci dəfə də görürüm. Bu ilki 2020-ci ilin, Rövnəq Məmin təbiricə, 2020-nin korrupsiya sorğusunun nəticələridir. 2020-də hansı dövlətlərin korrupsiya reytingi necədir? Bunu beynəlxalq təşkilat araşdırıb və mən sizə təxmini siyahını elan edirəm. Bu açıq mənbələrdə var. Birinci ölkə Daniyadır. Yəni, bu dünyada korrupsiya miqyasına görə ən az korrupsiyalaşmış ölkə. Məni azdan çoxa gedir, belə deyək. Yəni, azdan çoxa doğru gedir. Birinci, ikinci yerlər böyüşən dövlətlər Daniya və Yeni Zelandiyadır. Sonraki dörd yeri aralarında ardıcıl olaraq Finlandiya, Singapur, İsveç və İsveçrə bölüşdürür. İsveçrə. 1 trilyon 200 milyard. Yox, yox, üzr istəyirəm. 1 trilyon 20 milyard. İsveçrədə maliyyə ehtiyatı 1 trilyon 20 milyard manatdır, dollardır. Norveçdə pensiya fondunun vəsaitləri 1 trilyon 200 milyard dollardır. 1 trilyon 200 milyard dollardır. Müqayisə üçün deyim də, 18-ci ildə mən İsveçrə bankının, Mərkəzi bankının ehtiyatlarını araşdırırdım. 750 milyard idi. 2 il ərzində onların valyuta ehtiyatları 33% artır, olub 1 trilyon dollar. Quyruğu ilə, kiçik quyruğu ilə 20 milyard da əlavədir. Deməli, növbəti 7-ci yeri kim tutur? Norveç. 1 trilyon 200 milyard neft ölkəsi olan Norveç. Korrupsiyanın səviyyəsinə görə dünyada 7-ci yerdədir. 8-ci yer kimdir? Hollandiya. 9-cu, 10-cu yerləri Almanya, Lüksemburg. Və bu minvalla keçmiş SSR məkanından çıxmış ilk dövlət Estoniyadır. 17-ci yeri bölüşdürür. Balı da 75 baldır. Pribaltika Respublikaları keçmiş SSR məkanından 60-cı yerdə Litvadır, 60-cı yerdə, 57-ci yerdə Latviyadır. Daha doğrusu, üzr istəyirəm, balına görə. Deməli, Litva 35-ci yerdədir, Latviya 42-ci yerdə. Keçmiş SSR Respublikaları içində. MDB məkanına daxil olan dövlətləri içində birinci yerdə kimdir? Saakashvili'nin abad elədiyi Gürcüstan. Nə qədər dağıdırlar, yenə də Gürcüstan korrupsiya miqyasının səviyyəsinə görə MDB ölkələri arasında, hərçət ki, artıq Gürcüstan MDB ölkəsi sayılmır. Pribaltikadan kənar SSR Respublikaları içərisində birinci yerdə Gürcüstandır, 45-ci yeri kimlə bölüşür? Polşa ilə St. Lucie ilə. Heç eşitməmişsiniz, St. Lucie adında dövlət eşitməmiş. Korrupsiya səviyyəsi çox aşağıdır, 45-ci yeri bölüşür. Mənə bizim mövqə maraqlıdır. Gəlirəm ora. Bizim dağılan düşmən Ermənistan neçənci yerdədir? 63-cü yeri bölüşür. Belarusla, yox, bölüşür 60-cı yeri İordaniya və Slovakiya ilə. Mənim diqqətimi bir məsələ cəlb elədi. Bizim qavramımıza görə ərəb dövlətləri monarxik dövlətlərdir, geri qalmış dövlətlərdir bizim qavramımızda. Mənim gözümü taşdı
Birleşmiş Ərəb Əmirliyi. Birleşmiş Ərəb Əmirliyi korrupsiyanın səviyyəsinə göre dünyada 21-ci yerdədir. 21-ci sıradadır. Yəni, burada cəzanın o çox belə deyim, ağır olması rolunu oynuyor. Mən sizə bir məsələ deyim. Bizə vətəndaşa nə lazımdır? Və yaxud da ki, həmin ölkələr üçün təbii nə lazımdır? Ölkə halal ölkə olsun. Bəli, bəli. Ölkədə oğurluq olmasın. Misal üçün, Singapur çox sərt dövlətdir. Bəli, çox sərt. Çox sərt dövlətdir. Baxın, orada Lee Kuan Yew bu dövləti qurub və orada çox sərt cəza növləri tətbiq edib. Edam orada qüvvədə uzun illər. Bugün Çində edam hökmü qalmaqdadır korrupsiyaya görə. Singapur gördünüz, birinci beşlikdədir. Öz korrupsiyasının səviyyəsinə görə. Birləşmiş Ərəb Əmirliyi 21-ci yerdədir. Mən niyə bu məsələyə qayıtdım? İordaniya Ermənistan 60-cı yerdədir. O da krallıqdır. Bəli. Şərq tipli krallıqdır. O 60-cı yerdədir. Növbəti Ermənistan burada 60-cı yerdədir. Gürcüstan yadınızda saxlayın 45, Ermənistan 60-cı yerdədir. Və bu Pribaltikadan kənar dövlətlər içərisində, Pribaltikadan kənar dövlətlər içərisində Cənubi Qafqazdan iki respublika, Gürcüstan və Ermənistan birinci, ikinci yerləri bölüşdürürlər. İndi gəlin Cənubi Qafqaza. Gürcüstan 45-ci yerdə, Ermənistan 60-cı yerdə, Azərbaycan 129-cu yerdə. 129. Bilirsiniz indi niyə maaşlarımız aşağıdır? Bilirsiniz Paşinyanı niyə dəyişə bilmir Putin? Biz Paşinyanı bəyənməyə bilərik. Amma oradakı korrupsiya ilə mübarizə indi deyəcəm son illərdə hansı səviyyəyə yüksəlib. Və ermənilər son illərdə neçənci səviyyəyə qalxıblar. Neçə pillə yüksəliblər bu məsələdə. Sonra gəlir Belarus 63-cü yerdə, bizim qardaş Türkiyə 86-cı yerdədir. İndi Azərbaycana gəlir. Azərbaycan kimlə bölüşdürür 129-cu yeri? Gabon, Malavi, Mali, Rusiya, Rusiya. Naşa, Rusiya. Bəli, baxın, Azərbaycan, Rusiya modeli Azərbaycanda da var. Rusiya modeli ilə nə qədər bunlar pərçim olublarsa, torpağı da gətirdilər, verdilər Rusa. Və Azərbaycan kimlə bir yerdədir? Gabon, Malavi, Mali, Afrika ölkələrdir. Baxın, bizdən qabaq ölkələrə baxın. Efiopiya 94-cü yer, Şri Lanka 94-cü yer, Surinam 94-cü yer, Tanzaniya 94-cü yer. Yəni bu dövlətlər 93-dən başlamış 102-ci yerə qədər bölüşən yerləri, qonşu ölkələri bölüşürlər yerləri. Yəni bunların reytingləri eynidir, balları. Côte d'Ivoire, Kosova, Salvador, Tayland, Vietnam, Mongolistan 111-ci yerdədir. Mongolistan da bizdən qabaqdadır. Filippin, Misir, bunlar hamısı bizdən qabaqdadır. Sierra Leone, Zambiya, Niger, Bolivya, Kenya bizdən qabaqdadır. Yəni bu əslində ağlamalı durumdur. Bəli. Biz görürük. Bəli. Biz bu ironik görürük. Bəli. Biz ona görə ağlamalı bir vəziyyət. İndi maraqlı bir yerə gəlirəm. Maraqlı bir yerə gəlirəm. Dostlar paylaşın zəhmət olmasın. Ermənistan 42 baldan 49 bala yüksəldib göstəricilərini. Son ildə 19-cu 20-ci il arası 42-dən 49-a yönəldib. Amma 18-ci ildə onun balı 35 bal olub. 35 baldan 42-yə qalxıblar, 42-dən də 49-a qalxıblar. Yəni, hər il bunlar 7 bal artıra-artıra gedirlər. Yəni, korrupsiya ilə mübarizə yüksək səviyyədədir. Azərbaycanda necədir vəziyyət? Azərbaycanda 30 balla biz 129-132-ci yerə bölüşdürürük və biz təxminən öz göstəricilərimizə görə Ermənistandan görünüşə də geri qalıq. Onlar 49-cu yerdədilər. Biz daha doğrusu onlar mən dedim onlar neçənci 60-cı yerdədilər. Bəli, onlar 2 dəfə bizdən qabaqdadır. 2 dəfə bizdən öndədilər. 2 dəfə bizdən öndədilər. Və bu Azərbaycan iqtidarının özünü müqayisə elədiyi
Paşinyanla bağlı müqayisələr bax budur. Əyanı meyyar budur. Ölkənin effektiv idarə olunmağı. Əlbəttə ki, onların nefti yoxdur, əlbəttə ki, onların qazı yoxdur, əlbəttə ki, onların dənizi yoxdur. Əlbəttə ki, onların təbii şəraiti Azərbaycan kimi deyil. Azərbaycanda olan təbii iqlim qurşaqları, insanların sayı, bizim insan resursumuz onlardan 3 dəfə artıqdır. Nəticələr ortadadır. Yəni bu hökumətlə ona görə biz siz soruşanda ki biz hara gedirik, biz necə edirik, ona görə bizim bir yaxşı yerimiz ola bilməz və biz bu məsələlərdə geri qalırıq və təəssüf olsun ki bu geri qalma da davam edəcək. Gələn dəfə mən ISO 37001 standartlarından təbii ki danışacağım və Azərbaycan ictimaiyyətini məlumatlandıracağım ki Azərbaycanda korrupsiya ilə heç bir mübarizə aparılmır. Aparla da bilməz. Aparla da bilməz, çünki bu adamların təyin elədiyi kadrlar yerində deyirlər. İndi məsələmizin, bugünkü gündəliyimizin çox maraqlı cəhətinə keçəcəm. Yəni, Prezident Əliyevin bu həftə ərzində təyin elədiyi nazirlər barədə danışacağım. Dostlar, paylaşın zəhmət olmasın. Sonda Qarabağ məsələsinə gələcəm ki, bu Qarabağ məsələsi bizim üçün birinci dərəcəli məsələdir. Ona görə də mən çalışacağım ki, bu Qarabağ məsələsi haqqında ictimaiyyətin bilgiləri... Əlmən, mən özür istəyirəm, mən sualları ona görə vermirəm, yəni tamaşaçılarımızdan da özür istəyirəm. Yəni, bizə lazım olan, xalqa lazım olan, heç yanda eşitməyəcəyiniz faktlar var. Sizin gözünüzdə kölgə, o pərdə çəkib, real faktları kənarda qoydular və mən ona görə sualları ünvanlamıram ki, Ərbəyə. Bu faktların hamısını, yəni vaxtımızın çərçivəsində eşidəsiz, biləsiz, məlumatlanasınız və bunu sadəcə olaraq məlumatlanıb üzərindən keçmək üçün deyilmir sizə. Yəni buna görə, bu haqsızlığa görə siz mübarizə də aparmalısınız. Hər birinizdən xahiş edirəm ki, verişi bəyənib paylaşasınız, maksimum dərəcədə paylaşın. Buyurun. Deməli, mən bizim izləyicilərimizi əmin edirəm və bir dolar demək istəyirəm ki, bu hökumət bilsin, mənim Facebook-umu uğraya bilərlər. Mənim YouTube platformamı bloklaya bilərlər. Onu phishing atak eləyə bilərlər. Sonra məni sistemdən kənarda saxlaya bilərlər. Nə bilim, başqa ağıllarına gələn nəsə eləyə bilərlər. Mən hesab edirəm ki, Azərbaycan iqtidarı bu çox güclüdür. Bizi ilə müqayisədə fiziki baxımdan çox güclüdür. Ancaq 21-ci əsrdir, argumentlər əsrdir, IT əsrdir, rəqəmsal texnologiyalar əsrdir. Bu belə bir dövrdə Azərbaycanda feodal üsulla idarəçilik, biz hər şeyi hamıdan çox bilirik, üsulu ilə idarəçilik yol verilməzdir. Bunlar nə taktika seçiblər? Debat taktikası seçiblər. Bunlar elə bilirlər ki, mən bunların 3-cü, 5-ci dərəcəli adamları ilə debata girib, dələri isə ciddi şəkildə müzakirə edəcəm. Mən debatdan qaçan adam deyiləm. Ancaq ötən iki həftədə iki debatda olmuşam bunların millət vəkilləri ilə. Və orada özüm üçün bir şeyi kəşf elədim ki, bu adamlar debata hazır deyirlər. Bunlar ciddi tərəf deyirlər. Mən bunlarla faktla danışıram. Mən bunlara ciddi dəlillər gətirirəm. Bunlar gülməklə yola verirlər. Vəziyyətlərinin pisliyindən gülürlər. O əsəb gülüşüdür. O argumentsizlik gülüşüdür. Əslində, bunlar Azərbaycan xalqının üzərində gülürlər. Öz apardıqları eksperimentin nəticəsinə gülürlər. Nəyə gülürlər? Xalqın kəsib olmasına. Xalqın özünü müalicə eləyə bilməməsinə. Xalqın ölkəni qoyub tərk eləyib qaçmasına görə. Xalqın istehsal elədiyi məhsulu kənara çıxarda bilməməsinə görə. Şəmkirdən zəng eliblər bu həftə mənə. Deyir, 500 min arası xırda 50 sotdan 1-3 hektara qədər olan ərazisi olan, istixanaları olan iş adamları zəng eliblər. Deyir, pomidorumuz qalıb əlimizdə çıxarda bilmirik ölkədən kənara. Sertifikat verilmir, sertifikat ayrı-ayrı adamlara verilir. Bu məhsulu kənara çıxaramayıb, bankrot olmuşuq. Təsəvvür eləyin, Azərbaycanda gələn il işsizlik ordusunun sayı artacaq. Çünki bizim fermerlərin böyük sərmayəsi yoxdur. Onların bir qismi kredit borcuna girib bu istixanalara tikiblər. Bir qismi qazla borclanıblar.
aldıqları toxumla borclanıblar, istehsal elədikləri məhsulla borclanıblar. Bunlar məhsulu çıxartmalıdırlar ki, bazarda satıb əvəzində o kreditləri bağlasınlar. Güzel. Rusiya bazarı da bağlanır. Rusiya bazarı bağlanır. Bazar bağlanmıyor. Bazarda monopolistlər qurulub, onlara sertifikat verilib, ölkədən məhsulu ancaq konkret adamlar apara bilir. Mən istehsalçıyam, mən məhsulumu çıxarda bilmirəm, qalmış qalıb əlimdə. Mən bunu məcburam 20 qəpiyə də olsa satım da bunlar. Evet. Mənim sertifikatım olmuş olsa Rusiya bu Dövlət Nəzarət Komitəsi ilə danışılıb və deyilib bizim müvafiq qurumla danışıblar ki, bizim göndərdiyimiz sertifikatla çıxın. Nə edilir də burada? Monopolistlər yaradılır. Bunu elan etdilər. Qida təhlükəsizliyi agentliyi elan etdi bunu. Deməli burada ixracat monopolistləri yaradılır. Əvvəl mən məhsulumu istehsal eləmişdim. 3-5 ortabab iş adamı yığılırdı bir yerə. Pul qoyurdular. Və pul qoyandan sonra məhsullarını kənara çıxardırdılar. Və məhsullarını kənara çıxartdıqdan sonra öz ticarətlərini eləyib, öz məhsullarını bazarda satırdılar. İndi bugünləri ortabab kiçik biznesmenlər bu işi görə bilmirlər. Artıq hökumətin müəyyən elədiyi adamlar, hökumətin müəyyən elədiyi adamlar bu məhsulu kənara çıxartmaq hüququna malikdirlər. Onlar bu məhsulları satmaq hüququna malikdirlər. Nə baş verir? Mən öz məhsulumu qapımdan batmasın deyənə neçə olsa satıraq. Müflis edilən kimlərdir? İstehsalçılar. Müflis edilən kimlərdir? Bu yerdəki orta və kiçik işgüzar adamlardır ki, onlar sıradan çıxırlar. Mən onlara da bildirmişəm ki, nə vaxta qədər ki, Azərbaycanda orta və kiçik biznes nümayəndələri, tamaşaçı, seyirçi mövqeyindədirlər, o zəng edən adamlara da demişəm. Demişəm onlara ki, nə vaxta qədər ki, siz vətəndaş hüquqlarınız uğrunda mübarizə aparmırsınız və düşünürsünüz ki, pomidor mu, digər bostan məhsul mu, digər məhsul növlərini istehsal edin, satın o pulu yiyin, dövlətin həyatında iştirak eləməyin, nəticə də bu cür olacaq. Bugün pomidor əkənlər, sabah başqa məhsulların istehsalçıları Azərbaycanda iqtidar tərəfindən müflis ediləcəklər. Azərbaycan vətəndaşları anlamalılar ki, ölkədə vətəndaş hüquqları uğrunda mübarizə getməyəndə nəticələr bax, bu cür olacaq, bu cür də davam eləyəcək. Bu çox pis tendensiyadır. Çox pis tendensiyadır və hesab edirəm ki, bu tendensiyanın axırı Azərbaycan dövlətinin zəifləməsini gətirib çıxaracaq. Mən bugün dediyim kimi Prezident Əliyevin Rabitə Nəqliyyat və Yüksək Texnologiyalar Nazirliyinə Rəşad Nəbiyevin təyin olunması ilə bağlı və ona verdiyi tapşırıqla bağlı bəzi məsələləri demək istəyirəm və bu nümunənin üzərində ictimaiyyətə bildirmək istəyirəm, vətəndaşlarımıza bildirmək istəyirəm ki, biz bu cür kadrlardan bir yana gedib çıxa bilməliyik. Baxın, Rəşad Nəbiyev Azərbaycan Dövlət İdarəçilik Akademiyasının Politologiya Fakültəsinin bakalavr pilləsini bitirmiş bir Azərbaycanlımızdır, öz vətəndaşımızdır. Bu politolog zamanında gətirilir Rabitə Nazirliyinin maliyyə şöbəsində işə gətirilir. Məşhur o MTN-in rabitə işi ortaya çıxdıqdan sonra bu adam oradan götürülür və gətirilir hara? Gətirilir Azərkosmos istehsalat birliyinə və yaxud da ki açıq tipli səhmdar cəmiyyətin başına. Düzdür, birinci dövrdə o olur Rabitə Nazirliyinin tərkibində, sonra ayrılır, bir status verilir ona. Və bu şəxs uzun illərdir həmin idarədə Azərkosmosda fəaliyyət göstərib və bu fəaliyyəti nəticəsində həmin idarədə bir sıra cinayətlər baş verib ki, onların biri haqqında hələlik danışmaq istəyirəm. İkincisini dedim ki, əvvəldə mən yalnız Prezident Əliyevə o barədə məlumat verə bilərəm. O da təxminən mənim qavramımda ola bilər, yanılırım. Arutunyanın Dağlıq Qarabağa prezident seçilməsinə bənzəyən bir şeydir. Orada iştirak kimi ona bərabər tutula bilən bir şeydir. İndi istəyərlər, məlumat verirəm. İstəməzlər, özlərlər. Amma mən ictimaiyyətə deyəcəm, keçsiniz bu məsələni deyəcəm. Hələlik sadəcə olaraq vaxtı deyil. Hələlik bu məlumat kifayət qədər birinci məlumatımız vacib məlumatdır. Və mən maraqlı bir sənəd gətirmişəm bura. Baxın. Dostlar, paylaşın, zəhmət olmasa. Bu proqram çox az alanda ola bilər. Çox az alanda ola bilər. Yəqin ki, Prezident Administrasiyasının və yaxud ona bərabər tutula biləcək nazirliklərin
Daha doğrusu onun tabiçində olan bəzi nazirlərin arxivində, dəftərxanasında ola bilər. Bu, Azərbaycan Respublikasında kosmik sənayenin yaradılması və inkişafı üzrə dövlət proqramıdır. Üç dildə yazılıb. Üç dildə yazılıb. Və bunun, bu proqramın birinci hissəsində Azərbaycan Respublikası Prezidentinin sərəncamı var. Sərəncam 4 noyabr 2008-ci il tarixdə tarixli 27 nömrəli sərəncama uyğun olaraq qərarı ifadə olunub və sənəd 443 nömrə ilə 17 avqust 2009-cu ildə imzalanıb. Azərbaycan Respublikasının kosmik sənayenin yaradılması və inkişafı üzrə dövlət proqramı təsdiq edilsin. Burada var, əlavə olunur, yazılıb. İkinci, bu sərəncamın birinci bəndə qeyd olmuş dövlət proqramında nəzərdə tutulan tədbirlərin icrasının əlaqələndirilməsi Azərbaycan Respublikasının Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinə həvalə edilsin. Yəni 2009-cu ildə imzalanıb o vaxtda Ələbasov idi. 2015-ci ildən səhv etmirəmsə, həmin vəzifəyə 2015-ci ildə bu Ramil Quluzadə gətirildi və Ramil Quluzadə 2020-ci ilin 21-ci ilin hətta yanvar ayına qədər bu vəzifənin icrasında məşğul olub və burada ona aid olan konkret tapşırıq var və keçirik burada bu vəziyyətin izahı var və burada bir cədvəl var ki, dövlət proqramının həyata keçirilməsi üçün tədbirlər planı. Burada bir sıra işlər var. Baxın, bu cədvəldə göstərilib. Mən bunu istənilən adama göstərək, kopyasını verə bilərəm, özünü verə bilmərəm. Burada tələblər çoxdur. Mən bu tələbləri yavaş-yavaş cəmiyyətə analiz edəcəm və vəzifəsini şərəflə yerinə yetirmiş Ramin Quluzadənin Azərbaycan IT texnologiyaları sayəsində gördüyü işlər barədə tədricən cəmiyyətimizi məlumatlandıracağım. Burada belə bir bənd var. 2.2.2 Orbital mövqeylərin qeydiyyatı ilə bağlı BTE ilə müvafiq tədbirlərin görülməsi. BTE Beynəlxalq Telekommunikasiya İttifaqı adlı beynəlxalq qurumdur ki, bu Azərbaycanın kosmik mövqeylərinin, kosmik tezliklərinin müəyyən edilməsində bizim kosmik sənayemizin mövcudluğu üçün bu proqramda təsbit edilmiş və prezident sərəncamı ilə qüvvəyə minmiş sahənin inkişafı üçün göstərilən dövlət proqramının icra sahələri içərisində bir balaca sahəni göstərirəm. 2.2.2 orbital mövqeylərin qeydiyyatı ilə bağlı BT ilə müvafiq tədbirlərin görülməsi. 2.2.3 Azərbaycan Respublikasına ayrılmış orbital mövqeylərdən Azərbaycan Respublikasının sahibliyi və istifadə hüquqlarının qorunması üçün tədbirlərin görülməsi prezident sərəncamından irəli gələn tədbirlər planı ilə təsbit edilmiş iş qrafikində var. 9-cu ildə təsdiq edilib bu. Deməli, Azərbaycan vətəndaşlarına, hörmətli izləyicilərimizə, seçicilərimizə demək istəyirəm ki, şərəflə vəzifəsini icra etmiş Əli Abbasov, şərəflə vəzifəsini icra etmiş, indi də Prezident Administrasiyasının zavxozu vəzifəsinə təyin olunmuş Ramin Quluzadənin görməli işi olan tapşırıq, Prezident sərəncamından irəli gələn tapşırıqda görməli olduğu işin vəziyyəti barədə məlumat verəcəm. Burada hər iki adamın, Azərkosmosun rəhbəri indi isə müvafiq adı çəkilən nazirliyin birinci şəxsi Rəşad Nəbiyevin və uzun illər Ramin Quluzadənin sabotaj və Azərbaycanın milli mövqeylərinin təslim edilməsi və sıradan çıxarılması ilə bağlı gördüyü cinayətkar fəaliyyəti nəticələrinin də Azərbaycan ictimaiyyətinə bildirəcəm. Prezident bunlardan birini bir vəzifədən böyüdərək gətirir, ora tapşırıqlar verir və digərini yaxşı işlədiyinə görə mükafatlandırır. O düzdür, daha aşağı vəzifə, amma özünə daha yaxın məsafəyə çəkərək bu adamı cəzalandırmır. Mən inanmıram ki, Prezident Əliyev mən deyənləri eşitdikdən sonra, mən deyənləri bildikdən sonra bu adam yenə də onun tərəfindən funksiyalarını şərəfli şəkildə icra etmiş bir dövlət məmuru kimi xarakterizə ediləcək. Mən başa düşürəm ki, Prezidentin bu sənədləri imzaladıqdan sonra bu funksiyaları nəzarətdə saxlamaq imkanları mümkün deyil, mövcud deyil. Bəli.
Bunu təbii ki, müvafiq adamlar etməlidirlər, onun tabiçiliyində olan adamlar. Bu adamlar da bir sıra hallarda dələduz olduğundan, bir sıra hallarda cinayetkar olduğundan, korrupsiyoner olduğundan, zaten mən cədvəli göstərdim, korrupsiya cədvəli ki, Azərbaycanda korrupsiyanın cədvəli hansı səviyyədədir? Bu, biz dediğim kimi 180 ölkənin içində 129-cu yerdeyik. Yəni, quyruqdayız da, biz nümunəyik bir çox ölkələrə korrupsiyanın miqyasına görə. Deməli, bu prezident təbii ki, bunları nəzarətində saxlaya bilməz. Amma onun təyin elədiyi adamlar bu prezidentə bu şeylər haqqında məlumat verməlidir. Prezident özü deyir ki, məktubları mənə vermirlər, bu kadrlar hardan gəlib çıxıb, icra başçıları haqqında deyib, dövlət şirkətləri haqqında deyib ki, bunlar talançılıqla məşğuldurlar, bunu Azala da şamil edib, Sokara da aid edib, Azərsuya da aid edib, başqa dövlət şirkətlərinə da aid edib. Mən başa düşürəm ki, biraz anlaşılmır, prezidentin bütün sahələrdə təyin elədiyi adamlar demək olar ki, əsasən hamısı korrupsiyonerdilər. Və bunların verdiyi yanlış məlumatların prezident özü dilə gətirdiyindən sonra cəzalandırılmaması da insanlarda sual doğurur. Evet. Yaxşı, tutalım ki, bu dövlət şirkətlərinin rəhbərləri prezident tərəfindən qiymətləndirir ki, bunlar dələduzdurlar. Yaxşı, niyə vəzifələrindədirlər? Məntiqi sual gəlir də davamıyla, elə deyil. Evet. İndi mən sadaladığım faktlardan sonra mən sual edəcəm. Rəşad Nəbiyev haqqında prezidentə müvafiq adamlar niyə məlumat verməyiblər? Niyə bu cinayətkar fəaliyyətlə məşğul olan adamlar indi də yenidən nazir vəzifəsinə təyin olunurlar? Mən bilirəm niyədir. Deyəcəm, adları çəkəcəm mən bu, nəyə görədir bu işlər. Bunu bizim hörmətli izləyicilərimizə heç kəs deməyəcək, çünki heç kəsin yanında, mənim yanımda olan kadrlar yoxdur. Bu məlumatlar səhihdir. Yəni, mən heç vaxt heç kəsin boynuna yalandan bir böhtan şər atmıram. Araşdırıram, kökünə gedirəm, örgənirəm, bu dövlət sənədlərini əldə edirəm, ondan sonra çıxarıram müzakirəyə. Ona görə mənim Facebook mərimdən alırlar, bunu heç kəs eləmir axı. Sənəndə danışmaq lazımdır bu hökumətlə. Pafosla danışmaq lazımdır. Bu nazir belə elədi, bu nazir belə elədi, buna. Hə, bildiyi də bunlar korrupsiyonerdir. Bu sistem niyə mövcuddur onda? Bu korrupsiya mexanizmi niyə mövcuddur onda? Bundan danışmaq lazımdır. Bu cinayətkar nazirlə təyin olunub. Bundan danışmaq lazımdır. Yenidir. Hələ 100 günə heç tamam olmayıb. Aha. Deməli nədir Azərbaycan Respublikasının kosmik sənayesi? Hansı haqqındakı prezidentimiz 2009-cu ildə sərəncam imzalayıb avqust ayında və müvafiq iş planını təsdiq edib. Nazirlər Kabineti təqdim edib və bu iş planı təsdiq olunub. Burada məhz oxudum ki, Azərbaycan Respublikasının ayrılmış orbital mövqelərdən söhbət gedir. Nədir orbital mövqə və kosmik sənaye? Siz bilirsiniz ki, Azərbaycan kosmosda sənaye qurmaq niyyətini ortaya qoyub bizim 2P2-miz hal-hazırda müvafiq orbitdə hərəkət edirlər. Azərspace 1, Azərspace 2 və Azərspace 1 və Azərspace 2 müvafiq olaraq 13-cü və 18-ci illərdə göyə qaldırılıb. Deməli, bizim bundan sonra da qaldırılacaq peyklərimiz, bir peykimizdə yerin müşahidə məqsədli peykimiz var. O, Fransadan alınır. İstifadə olunmuş peykdir. Biz onu onlardan almışıq və həmin peyklər Azersky adı altında yeri müşahidə edir və Fransadan almışıq, onun adı Spot 8 olub, Spot 8 peyki olub. Bizim hal-hazırda göydə 3 peykimiz hərəkət etməkdədir. Məni maraqlandıran uçan peyklərimizdir ki, bu Ramil Quluzadə və bu Rəşad Nəbiyev tandemi hansı işi görüblər. Prezidentin oxuduğum, yəni 2.2.2 maddəsində Azərbaycan dövlətinin kosmik sənayesinin mövcudluq şərti bizim yer kürəsinin üzərində olduğu kimi, yəni Azərbaycan dövlətinin ərazisi onun dövlət mövcudluğunu müəyyən edən torpaq hissəsidir. Biz əgər kosmik sənayeyə iddialıyıqsa, bilirsiniz ki, hökumət 2022 yoxsa 23-cü ildə Azərbaycanda dünya kosmik, aerokosmik sərgi keçirtmək, kongres keçirtmək niyyəti var. İndi o məsələyə də gələcəyik. Yəni, Azərbaycan bütün nöqtəyi nəzərdən iddia qoyub ortaya ki, biz kosmik sənayeli dövlətik. Kosmik sənayeli dövlət, misal üçün, kənd təsarifatı dövləti olmaq üçün Azərbaycana kənd təsarifatı torpaqları lazımdır. Əkinçilik məqsəddir, heyvandarlıq məqsəddir və digər
bağçaçılıq məqsədi və digər sahələrdə olan torpaq sahələri lazımdır. Misal üçün, Azərbaycanda neft sənayesinin olması üçün neft lazımdır. Hı. Azərbaycanda kosmos sənayesinin olması üçün Azərbaycanın kosmik mövqeyləri olmalıdır. Dünya fəzası, indi insanlarımızın çoxu bilmir bunu, dünyanın fəzası, kainatımız o dediyim beynəlxalq telekommunikasiya ittifaqı tərəfindən bölünür. Azərbaycan bu kosmik sahədə EL deyilən bölgədə, yəni şərq bucağı altında 20-64 dərəcə bucağı altında bizim göy üzərində məkanımız ola bilər və orada biz özümüz üçün kosmik mövqeylər tutmalıydıq. Və Azərbaycan tərəfi bu iddianı 2007-ci ildə qaldırıb və Beynəlxalq Kommunikasiya İttifaqına rəsmi müraciət edib. Necə ki, bu BMT mövcuddur, 193 ölkə ilə biz indi soğuğun nəticələrini deyil, bu başqa bir təşkilat 193 ölkəni araşdırır. Eyni məsələni fəzada dünyanın bölgüsünü, dünya dövlətlərinin bölgüsünü Beynəlxalq Kommunikasiya İttifaqı həyata keçirir. Biz 2007-ci ildə dövlət olaraq, Ələ Abbasovun vaxtında nə qədər bəyənməsəydi, hörmətli professor, o ziyalı adam idi, alim idi, bunların tayı dövdü. Bu adam nüfuzlu adam idi, oyuna işləyən adamlar deyir ki, ziyalı adam idi, ədalətli adam idi. Bu sonra bu adamları hardan tutub gətirdilər, necə gətirib bıraxdılar o binalara, tamamilə darmadağın tarmar ediblər. Ələ Abbasovun vaxtında müəyyən işlərin startı verilmişdi, yeri gəlmişən deyim ki, Ələ Abbasovun vaxtında bizim birinci peykimiz qaldırır və ümumiyyətlə bu sahədə görülən işlər onun vaxtında başlayıb. Və biz Azərbaycan olaraq 14 orbital mövqə iddialı olmuşuq. Həmin ittifaqa müraciət etmişik zamanında 2007-ci ildə. Bu necə olur? 7 dərəcədən başlayaraq, hər 7 dərəcədən bir biz 14 mövqeydən 14 mövqeyini almaq istəmişik və müvafiq müraciətimiz olub. Sonraki 7 il ərzində bizim dövlət orqanlarının nümayəndələri və sonraki illərdə də bu işi görməli idilər ki, bu 193 ölkə bizə həmin kosmik mövqeyləri bizə Azərbaycan olaraq ayırsınlar. 2007-dən 2014-15-ci illərə qədər bu iş başlanılıb, sorğular başlanılıb, sonra isə 2015-dən sonra dayandırılıb. Davamı getməyib. Və bu günləri Azərbaycanın kosmik mövqeyləri silinib. Bu adamların fərsizliyi ucbatından, cinayətkar hərəkətsizliyi ucbatından Ramin Quluzadənin Rabitə və Texnologiyalar Nazirliyində və bu adamın Azərkosmosda, Rəşad Nəbiyevin Azərkosmosda fəaliyyətsizliyi nəticəsində bizim kosmik mövqeylərimiz silinib. Əlməm, silinib deyəndə nəyə nəzər tutmuş? Yəni, biz iddia qoymuşuq ortaya, 14 mövqeynin alınması ilə bağlı. Yəni, göy üzündə, şərq bucağında 7, 14, 21, 28... 35 və s. bu minvalından 14 mövqeyi iddialı olmuş. Ondan 7-sini ala bilməyi imkanımız olub bizim. Əgər bu məsələlərin ətrafında davamlı olaraq iş aparılardırsa, əgər sorğular verilərdirsə, müvafiq həmin qurum tərəfindən müəyyən edilmiş dövlətlərlə razılaşdırılardırsa, Azərbaycanın kosmik mövqeyləri olacaqdır. Yəni necə ki, Azərbaycan Respublikasının ərazisi yoxdur, göydə də bizim peyklərin uçması üçün mövqeylərimiz olacaqdır. Bilirsiniz nə deyilmə? Yəni, onların pulu ödənməmişdir hələ. Yəni, əvvəl onun bir siyasi qərarı olmalıdır. Biz o beynəlxalq quruma daxil olmalıydıq. Bərabər hüquqlu üsü kimi. Yəni, kosmik sənayesi olan bir dövlət kimi. Yəni, kosmik sənayeli dövlət olmaq üçün pek başqa dövlətə düzəltdirib göyə bıraxmaqla deyil. Sənaye iddiasını ortaya qoymuş dövlətin birinci vəzifəsi, o kosmik mövqeyləri əldə eləməkdir. Səm tutalım ki, bu bizim indi gələcəm bizim o Azərspace 1, Azərspace 2, hansı onda sual olunur ki, harada uçurlar? Harada uçurlar, bəli. Məntiqi sualdır, indi mən onu deyəcəm sizə. Bu adamlar, bu iki nəfər fərsiz adam, fərsiz menedjer, idarəçi, bu kosmik mövqeyləri siliblər. Kosmik mövqeylərin silinməsi faktik olaraq bir mənalı şəkildə bu dövlət proqramının icra olunmaması deməkdir. Hörmətli Prezident Əliyevin 2009-cu ildə imzaladığı sərəncamın sıfıra indirilməsi deməkdir. Bizim Azərbaycanın kosmik sənayesi ola bilməz. Kosmik sənayenin olması üçün mütəxəssislər deyir ki, Azərbaycanın kosmik mövqeyləri olmalıdır. Ağac əkmək üçün torpağın olmalıdır da. Neft
bu qülləsi qaldırmaq üçün, quyu qazmaq üçün dəniz yerin olmalı, torpağın olmalı da. Dəniz akvatoriyası Azərbaycana aid olan yerlərdə biz neft qaza bilərik də. Gedib Rusiyanın İran akvatoriyasına qazıya bilərik. Xəzəri sektorlara böldülər, bu da göyün sektorlara bölünməsidir. Azərbaycanın bu adamların başı eşrətə pul qazanmağa, uğramağa qarışdığından Azərbaycanın mövqeyləri silinib. Mən bunu tam məsuliyyəti ilə deyirəm. O adamlar gəlsin debata, mənim mütəxəssisim çıxacaq, onları divara söküyəcək. Prezident Əliyev otursun tabaşı eləsin. Baxsın, görsün ki, onun təyin elədiyi adamlar vəzifələrini şərəflə yerinə yetiriblər, yoxsa şərəfsizcəsinə yerinə yetiriblər. Bu, Azərbaycan dövlətinə qarşı cinayətdir. Bu, Azərbaycan torpaqlarının ermənilərə verilməsidir. Başa düşürsünüz, göydəki yerimizin Azərbaycanın əlindən alınıb verilməsidir. İndi mən sual edirəm. Prezident Əliyevin sərəncamını bax bu cür, hörmətsiz ala gətirən adama şərəflə işləmək demək nə deməkdir? Bu deməkdir ki, Prezident Əliyevin bu məsələdən ya xəbəri yoxdur, ya xəbəri var. Hər iki vəziyyət pisdir. Prezident Əliyevin özü üçün pisdir. Xəbəri yoxdursa, nisbətən yumşaq variantdır ki, onun dediyi kimi aldadırlar, məlumat vermirlər, yanlış məlumat verirlər. Bu nisbətən yumşaq variantdır. Bu da bəraət qazandıran faktor, məlumat deyil. Amma fakt odur ki, prezident sərəncam imzalayıb, Nazirlər Kabineti iş planı müəyyən edib, iş icra olunmayıb. İcra olunmamalı birbaşa. Necə deyirdi? Cəhənnəmə göndəriblər. Azərbaycanın kosmik mövqeylərini cəhənnəmə göndəriblər. Başa düşürsünüz? Bundan gedir söhbət. İndi sual oluna bilər ki, Azərspace 1 və Azərspace 2 hard uçur. İndi başqa bir təhlükəsizlik məsələsini deyəcəm. Azərspace 1 2013-cü ildə Malayziya dövlətindən icarəyə götürülmüş 45 dərəcə şərq bucağı altında East EL bucağı altında uçur. East Longitude bucağı altında uçur. Yəni şərq bucağı altında 45 dərəcə altında uçur. Yox, 46 dərəcə bucağı altında. Bunlar rabitə peykləridir. Bu bizim uçurduğumuz ki, bu peyk rabitə peykidir. 46 dərəcə bucaq altında uçur 13-cü ildən. Bizim 18-ci ildə özümüzün alınmadığından kosmik mövqeylərimiz. Biz Azərspace 2-ni, deməli Almanya öz kosmik mövqeyini verib, Amerika Birləşmiş Ştatlarının məşhur bir şirkəti var, Intelsat şirkəti. Biz subarendaya götürülmüş mövqeyi təzdən dubara Amerikalılardan icarəyə götürmüşük. Deməli, Almanlar pul qazanıbları veriblər Amerika Birləşmiş Ştatlarına icarəyə. Biz də dubara Amerikanların Almanlara verdiyi pulun artığını verib Amerikanlardan icarəyə götürmüşük. Bizim ikinci peykimiz uçur harda Amerikanların Almanlardan götürdüyü tezliyi də bucaq altında, 45 dərəcə bucaq altında. Deməli, 13-cü ildə uçan Azərispace 46 dərəcə şərq bucaq altında uçur. Azərispace 2 Almanyanın kosmik mövqeyində 45 dərəcə bucaq altında uçur. Bu ilə qutarmadı məsələ. Yəni, bizim peyk Malayziya və Amerika Birləşmiş Ştatlarındadır. Yəni, bunların Almanyanın ya Amerikan keyfi istəsə, deyər ki, çürd oradan peykümü, mən vermirəm sənə mövqeyimi. Onda necə olacaq? Bu məsələnin bir tərəfi. İkinci tərəfi. Beynəlxalq Telekommunikasiya İttifaqının reqlamentinə görə orada çox böyük bir sənəd var. Mənə onun şəklini göstərdilər. Çox bir sənəd var. Yəni, bu kommunikasiya sahəsində olan, telekommunikasiya sahəsində olan kosmik fəaliyyətdə olan işlərin tənzimlənməsi, rabitə işi, kosmos işləri, digər məsələlər o reqlamentlə tənzimlənir. Orada göstəriş var ki, uçan peyklər yer kürəsi ətrafında dolaşan peyklərin heç birinin bucaq fərqi 2 dərəcədən az olmamalıdır. Bu reqlamentdə bir mənalı yazılıb. Yəni, plus, üstə gəl mənfi 2 dərəcə bucaq altından yaxın ola bilməz. Bizim peyklərimiz 1 dərəcə bucaq altında bir-birindən fərqli uçurlar. Nə deməkdir bu? Deməli, kosmik sürət çox böyüdür. 1 dərəcə kosmik bucaq 90 kilometr məsafə deməkdir. Yəni, Beynəlxalq Telekommunikasiya İttifaqı öz reqlamentində təsbit edib ki, peyklərin təhlükəsiz uçması üçün ən az onlar arasında məsafə 2 dərəcə bucaq altında olmalıdır. Ən azı.
2 dərəcədən az ola bilməz. Azərbaycanın bu başı bəlalı mütəxəssisləri, bu başı bəlalı menecerləri həmin peyklərin 1 dərəcə bucaq altında uçmasına imza atıblar. Reqlamenti pozublar. Azərbaycan kosmik sferasında böyük vəsaitimiz hesabına, böyük kreditlər hesabına tikilmiş raketlərimizin göyə qaldırılmış, daha doğrusu peyklərimizin təhlükə altında bugün də uçmasına səbəbkar olublar. Bu, bunların ikinci cinayəti. Üçüncü məsələ var. Deməli, bizim Azerspace 2-nin tuşlanması Avropaya doğrudur. Avropaya doğrudur. Obrazlıcısı Azərbaycan vətəndaşı birinci Azerspace-dən siqnalı qəbul edə bilir. İkinci Azerspace 2-dən siqnalı qəbul eləməyimiz üçün bizim. Biz yeri vətəndaş olaraq, birinci evin içidir də, gerek Azərbaycanlılar bəhrələnsin də bu yüksək texnologiyalardan da. Deməli, ən azı biz hər bir vətəndaşımız eyvana qoyduğumuz bu boşqabın, antena boşqabının radiusu bilirsiniz nə qədər olmalıdır? Adətən nə boyda olur radius? Adi radius gətirib qoyuruq da, pek antenləri qoyuruq. Təxminən 80 santi, 60 santi, 1 metr. Artıq ged-gedə kiçilir. Kiçilir. Bəli. Azərbaycanlılar o Azerspace 2-dən siqnalı qəbul eləmək üçün radiusu 9 metr olan, yox, diametri 9 metr olan boşqab qoymalıdırlar. Yəni, bizə tuşlanmayıb, Avropaya tuşlanmayıb, o siqnalı qəbul eləmək üçün daha böyük anten lazımdır. Yəni, bu o da göstərir ki, bu adamlar Azərbaycan üçün qurmurlar bu işləri. İndi mən bu təzə təyin olunmuş bizim bu Nəbiyevin orada Azərkosmosda iş qaydasından danışacağım. Necə idarə olunub Azərkosmos? Azərkosmosun böyük kreditləri var. O məsələnin bir tərəfidir. Yəni böyük maliyyə öhdəliyi yaradıb gedib Rəşad Nəbiyev oradan. Məndə olan 2 il bundan qabaqki məlumata görə 60 milyondan artıq bir borcu var idi həmin şirkətin. İndi bu Rəşad Nəbiyev kimlərlə işləyirdi Azərkosmosda? Deməli, Azərbaycanda xeyli sayda bu işi bilən, IT texnologiyalarını bilən vətənpərvər vətəndaşlarımız var. Bu nə edirdi? Bu Wesley Wong adında Çin əsilli bir Amerikadan texniki direktor gətirmişdi Azərkosmosa. Wesley Wong. Eyni zamanda bir satış müdürü var imiş Azərkosmosda, Hollandiyalı Dan Rado. Bir də bir ingilis baş komersiya direktoru CFO Mark Gusreel. Bunların hər birinə 8.000-10.000 dollar arası maaş verirdi. İndi mən sual edirəm. Bu Azərbaycanda menecmentə cəlb olunan bu legionerlər birincisi niyə cəlb olunurlar? Cəlb olunurlar, məqsədə uyğun hesab edilirlər. İşim yoxdur bunda. Bunların işinin nəticəsi əgər Azərbaycanın kosmik tezliklərinin məhv edilməsi idisə, buna çıxsınlar, cavab versinlər. Nəyə görə Azərbaycanlı mütəxəssisə 800-1000 manat maaş verirlər? Amerikadan gətirdiklər bu dələduzlara 8-10 min manat, 10 min dollar maaş verirlər. Deməli, Azərbaycanlıya pul vermirlər ki, Azərbaycanlı yaxşı yaşayır. Azərbaycanlı mütəxəssisləri işsiz qoyurlar, ölkədən qovurlar IT mütəxəssislərini. Bizə rəqibdirlər, baxın da bir anlığa düşünün. Deməli, Azərbaycanda Azərkosmosun başına kim gətirilib? Politoloq. Sonra deyirlər ki, bu güya gedib haradasa Amerika Birləşmiş Ştatlarında magistr təhsil alıb maliyyə sahəsi üzrə. Soruşdum mən bu işi bilən adamdan soruşdum ki, necə oldu bu rabitə nazirində maliyyə şöbəsinə gətirir? Axı bu politoloqdur. Rabitə siyasətini müəyyən eləmək üçün gəlib oraya, yoxsa rabitə siyasət şünaslığı ilə məşğul olmağa gəlib oraya? İşim yox deyə ola bilər. Yəni, Azərbaycanda həqiqətən bir rabitə sahəsinin mütəxəssisi yoxdur ki, bu sahəyə bu politoloq gətirilib. Yaxşı, tutalım ki, bu gedib maliyyə sahəsində bir kurs keçib orada gəlib bura. Deyirlərə göy magistratı oxub. Mən başa düşəmək, bakalavratoranı
politolog kimi bitirmiş adam magistratura necə maliyyə sahəsi kimi üzrə oxuya bilər? Necə oxuya bilər bunu? Anlaya bilmirəm mən bunu. Deməli bunu gətirirlər qoyulub maliyyə sahəsinə. Sonra indi deyəcəm nə səbəbdən. Bəli. Bir Sağdəyev var. Qarbaçovun Azərbaycan qatilini müşaviri olub Sağdəyevə gələcəm indi mən. Onun vasitəsilə gəlib olub bu adam Azərkosmosun rəhbəri. Məndə olan məlumata görə. Səli. Bəli. Deməli bunlar bir şey olan kimi Sağdəyevi götürüb gəldirdilər Amerikadan. Hə. Bu da zamanında bir Amerika prezidentinin nəvəsini alıb. Disidentdir, qaçıb gedib Qarbaçovun yanına. Amma Qarbaçovun müşaviri olub bu. İndi gəlirlər, tapıblar bunu, çıxardırlar. Bu da gəlib girib Sağdəyevin qılığına, daha doğrusu burdakıların qılığına girib, orada burdakılar da Sağdəyevdən belə ünsiyyətləri var. Sağdəyevin vasitəsinə, burdakı adamların vasitəsinə gətirib otuzdurlar politoloqu Azərkosmosun başında. Baxın, deməli Azərkosmosun rəhbərinə politoloq tirem maliyyətçini gətirdilər. Qəbul eləyir ki, bu maliyyətçidir. Azərkosmosu spesifik sahəni bu necə idarə eləyə bilər? Necə idarə eləyə bilər bu? Ona görə bunlar, bu adamlar özlərinə ölkənin daxilində rəqib olmasın. Azərbaycanın siyasi rəhbərini, bu sahənin mütəxəssislərini görməsin deyənə ağıllı başların hamısını kəsirlər nazirlikdə. Qovurlar işdən. Qovurlar işdən, işi kimə tapşırırlar? Bu Çin əsilli Amerikalıya. Azərbaycanın torpaq bütövlüyü əleyhinə səs vermiş Hollandiyanın vətəndaşına. İngilisə. İngilisdir, yaşatlandı həmin adam, üçüncü adam. O finansal, maliyyə direktoru, SFO. CTO-nun da rəhbəri Amerikalıdır. İndi mən sual edirəm. Yaxşı, tutalım ki, Azərbaycanda mütəxəssis yoxdur. Var mütəxəssislər. Bunlar mütəxəssisləri işsizliyə düçar qoyurlar. Nazirliklərdən qovurlar ki, bunlara rəqib olmasın. Bax ha, Azərbaycanda mütəxəssislərin başı bu cür əzilir. Ona görə biz bugün deyil. Ona görə ölkədə pul qazanıla bilmir. Azərbaycanda mütəxəssislərin başı kəsilir. Şəxsi sədaqətə görə, şəxsi əyilməyə görə, uğurluqda iştiraka görə bu adamlar işə təyin olunurlar və bu cür sahələr məhv edilir. Azərbaycanın milli mövqeyi məhv edilib. Belə bir Qarabağı verin Erməniyə. Qarabağı yox. Bütün Azərbaycanı vermişsən Erməniyə. Bunların elədiyi, əgər bizim ərazi məsələmizə yönəldərsə budur. Bax, bu günləri biz Azərbaycanın suverenindən imtina eləyib, Rusiyanın tabiçiliyinə keçib, SSR-nin tabiçiliyinə olan qərar nə qədər düşmənçi qərardırsa, düşmənçilik qərarıdırsa, Əleydər Qarayevin qəbul elədiyi qərardırsa, bunlar da Əleydər Qarayevdilər. Azərbaycanın Əleydər Qarayevdilər. Başa düşdünüz? Yəni, bunlar bu cinayət eləmiş adamlardır. Sual edirəm, yaxşı. Bu Wesley Wong, tutalım ki, yaxşı mütəxəssisdir, mən yalan danışıram. Elə 10 min dollar az verilib ona, maaş kimi. Məndə olan məlumata görə 8 min tirək 10 min dollar bu gələn legionerlər maaş alırlar. Mən birinci sual edirəm, niyə Azərbaycanlılar cəlb olunmurlar işə? Niyə Azərbaycanlılara 10 dəfə az maaş, 10 dəfə yox, 20 dəfə az maaş verirsiniz, 17 dəfə az maaş verirsiniz? 8 min tirək 10 min dollar, 8 min tirək 1000 manat maaş. Bu 17 dəfə fərqdir. 17 dəfə fərq deməkdir. Bu sual edirəm, niyə xaricdən gələn ütüyün biri 17 dəfə Azərbaycanlıdan, Azərbaycanda çox almalıdır. Deməli, Birləşmiş Ərəb Əmirliyində bayaqları o 21-ci yerdə o korrupsiya yeri olduğuna deyim bir haşiyə çıxayım, ictimaiyyətimiz bilsin. Xarici ölkə vətəndaşı gelib şirkət aça bilmir. Dubai əmiri deyir ki, sən ged mənim təbələrimdən birini tap, şirkət onun adına açıla bilər. O evində oturacaq, ilin axırında 50 min dollar pul verəcəksən ona. Sonra gəl mənim ərazimdə işlə. Bax, monarxın, sultanın, əmirin xalqına, təbəsinə, təbə, vətəndaşın o təbəsinə münasibətinə bax. Deyir, mənim vətəndaşım işləməsin. Kim işləyə bilər? Gətirin Taylanddan, gətirin Filippindən, gətirin Hindistandan, işçi qüvvəsi Pakistandan, Azərbaycandan gətirin, hambal işləsinlər burada. Mənim ərəbim. Bu istinin altında işləyə bilməz. O evində oturub maaş almalıdır. Kondisionerin altında mərmərin üstündə gəzməlidir. Bu monarxın münasibəti. Bu da Azərbaycan Respublikasında Azərbaycanın siyasi rəhbərliyinin vətəndaşına münasibəti. Biz, bizi burada bunlar qul eləyiblər. Bizi bunlar burada ərəblərin, nə bilim, ingilislərin, amerikanların, hollandların quluna çeviriblər. 17 dəfə az maaş verirlər. Nəticəsi nə olur? Nəticəsi Azərbaycanın kosmik tezliklərinin məhv edilməsi.
$10,000 pul ver bu 5 limonda, axırda da torpaq yoxdur. Kosmik mövqe yoxdur. Kosmik peyklərimiz arda uçurlar başkasının tezliyində. Malayziyanın tezliyində, Almanya'nın Amerika Birleşmiş Ştatlarına verdiği icarəyə tezliyində və bizim subarendator kimi, o icarəçi kimi o tezliyi baha qiymətli Amerikanlardan almağımız bahasına. Niyə görə bu belə olmalıdır? Niyə görə bu belə olmalıdır? Yəni, bu adamların Azərbaycanda bu vəzifələrə təyin olunması, bax, bizim yadımızda qalan nədir? Bax, mən sizdən soruşsam ki, Ramil Quluzadə haqqında nə yadınızda qalıb? Mənim şəxsən kişiyə yadımda qalıb. O binada qadın qalma qalı, bir də Safiyə. Mən başqa bir xoş şeylə bu adamı xatırlaya bilmirəm. Bunun işi yoxdur. Bazı Azərbaycanda data mərkəz məhv edilib. Kosmik sənayemiz məhv edilib bu adam tərəfindən. Azərbaycanın milli kiber sahədə doktrinası mövcud deyil. Kiber cinayətlər sayəsində bizim özümüzün doktrinamız olmalıdır. Ümumiyyətlə, rəqəmsal texnologiyalar sayəsində bizim doktrinamız olmalıdır ki, biz rəqəmsal texnologiyalar baxımından hara gedirik? Bunu aydın şəkildə dövlət və vətəndaşlar dərk etməlidirlər. Dünya rəqəmsallaşır. Azərbaycanda milli təhsil platforması yaradılmıyıb. Bu günləri biz distant təhsilə girmişik. Azərbaycan vətəndaşları ki, bu timdən istifadə edirlər, Microsoft timdən. Bizim vətəndaşların bütün data məlumatları Amerikanların ucundadır. Azərbaycanın özünün yaradılmış təhsil sistemi olmuş olsaydı, təhsil platforması olmuş olsaydı, biz, bəs ölkənin təhlükəsizliyi nədir? İndi mən gələcək çıxışlarımda danışacağım bu barədə. Bizim Milli Bankın proqram təminatını ruslar həyata keçirir. Bizim vətəndaşlarımızın hamısının maliyyə hesabları, maliyyə ilə bağlı olan, iqtisadi fəaliyyətlərlə bağlı olan bütün məlumatlar rusların əlindədir. Azərbaycan vətəndaşlarının bütün texnoloji məlumatları, bütün şəxsi məlumatları, fərdi məlumatları Amerikan platformalarındadır. Mən verişlərimizin birində Amerikan platformalarının birinin application'ın ermənilərə məxsus olması haqqında fakt demişdim. Mən onu bərpa eləyib deyərəm, vətəndaşlarımız, izləyicilərimiz bilir bunu. Yəni, erməni oturub Silikon Vadisində Azərbaycan vətəndaşlarının data məlumatlarını əldə edir, ötürür hara? Ötürür ermənilərə. Milliyyətcə ermənilərin təsis elədi application var ki, Azərbaycanda mütləq əksəriyyət o application-dan istifadə edir. O əlavədən istifadə edir. Və bu əlavə məlumatlar gedir ermənilərə. Ermənilər nə edir? O ötürülür ora. Misal üçün, Orbital Azərskaya indi bizim prezidentimiz dedi ki, müharibənin gedişatında biz o yerin müşahidəsini həyata keçirən peykimiz ki, var, Azərskaya peyki. O dedi, Marsport 8 fransızlardan almışıq. İndi kim bizə zəmanət verir ki, həmin texnoloji məlumatlar bizim ödədiyimiz, pulunu ödədiyimiz Spot 8-dən, icarəyə aldığımız Spot 8-dən fransızlar tərəfindən müşahidə edilib, əldə edilib, ermənilərə ötürülmür. Kim bizə zəmanət verə bilər? Heç kim. Dubara əlavə olaraq ermənilərin hərbi siyasi müttəfiqinin özünün yeri müşahidə toponomikasına baxan, yeri müşahidə edən peykləri var. O peyklərdə ötürülür ermənilər. Peyklərdən də məlumat ötürülür ermənilərə. Yaxşı, sual olunur. Azərbaycanda biz ki, bu kosmik sahədə inkişaf eləmək istəyirik. Budur nəticəsi. Bu dediyim 22-23-cü illərdə bura Elon Musk-ı gətirmək istəyirlər. Kosmik, dünya aerokosmik kongres keçirmək istəyirlər Azərbaycanda. 73-cü ildə bilirsiniz, Bakıda keçirilir bu kongres. 50 illik münasibətini eləmək istəyirlər. Mən başa düşürəm, SSR-i kosmik dövlət idi. Göyə birinci peyk uçuran, göyə birinci kosmonaf qaldıran, böyük bir industriyası olan, böyük bir sənayesi olan o sahədə bir nəhəng bir atom dərəcəvası idi. Onun bir ölkəsində bu kongresin keçirilməsi başa düşülən idi. Yaxşı, indi biz niyə keçiririk? Biz Safiyanı özü bilirsiniz. Nəyi göstərəcəyik? Nə verəcəyik o bizə? Hər bir şey səmərəli yəmsal olmalıdır, nəticəsi olmalıdır. Nə olacaq 23-cü? Elon Musk gəldi, getdi bura. Elon Musk bu dəqiqə müxtəlif böyük layihələrlə yanaşıb, bu dəqiqə özünə silib Mars'a turist göndərməyi hazırlaşır da. Onun fikri budur. Onun müxtəlif peykləri uçur, müxtəlif o sahədə bunun icadları filanı var. Biz Elon Musk dünya brendidir də. Onu gətir Azərbaycana. Hə, gəlib nəyə baxacaq? Ramin Quluzadənin sifətinə baxacaq. Rəşad bu Nəbiyev onunla nədən danışacaq? Başa düşə bilmirəm.
Mən başa düşə bilmirəm ki, tam Saqdayevi gətirdiniz bura, Saqdayev gəldi Elon Musk'ın yanında dayandı, şəkli çəkdirdi. Amerika vətəndaşı, Maryland'də yaşayan bu Saqdayev, Roosevelt'in kiçik kürəkəni, nəvəsini alıb Roosevelt'in. Hə. Bu, Qarbaçovun da müşaviri. Düz deyə, burada başqa dostlar da var, həm var olun hamısından. Demək istəmirəm, bəzi şeylər var, demək istəmirəm. Hə. Yaxşı, bu nə verəcək Azərbaycana? Gətirirlər bura Saqdayevi yedizdirirlər, pul basırlar, cəbindən çıxır gedir, get bizim lobbiçiliyimiz elə. Nə lobbiçiliyə eləyəcək bizə? Bax, nəyimiz var ki, onda lobbiçiliyini eləsinlər bunlar? Mən deyirəm ki, Azərbaycanın dövlət nümayəndələri, bax, budur, bu cinayətə yol veriblər, bu, hələ iki bəndini oxumuşam, ha. İki bəndini oxumuşam, bax, burada tapşırıq kimi verilib bu. Orbital mövqeylərin qeydiyyatı ilə bağlı BT ilə müvafiq tədbirlərin görülməsi, həmin dediyim müraciət 2007-ci ildə olunub, davamı gedilməyib. Gedməyiblər dalıca. 14 mövqeyə iddialı olmuşuq, heç birini əldə eləməyiblər. Bu günləri bizim uçan peyklərimiz başqalarının tezliyində, başqalarının orbital mövqeylərində uçmaqdadırlar. Azərikosmos 3-ü biz qaldıra, Azərspace 3-ü qaldıra bilməyəcək. Bizim mövqeyimiz yoxdur. Hara qaldıraq? Tikmişik raketi almışıq, misal üçün, biraz da pul qazanmışıq ondan. Hə? Neftdən çampılı layihədə yoruldu da pulları. Bir göyə yoruldu, yerin altına yoruldu, sağa yoruldu, sola yoruldu. Dağıdırıq da pulları. Bank binası tikirik, nə bilim, nədir sön eləyirik də, Formula 1 keçirdirik, Eurovision keçirdirik, tikirik binanı qalır dənizin qırağında çürüyə-çürüyə, rütubətin altında, tikirik 1 milyardlıq stadionu qalır orada çürüyə-çökə-çökə, hə, axırı çox nə eləyirik orada, toyxana eləyirik, 5 milyon pul xərcləyirik, Safiyyəni gətiririk bura, Safiyyə bilirsən də Donquli Safiyyədir, bu şeydən gətirir, Tatarstandan gətirmişlər, orada bir fake idi, hə, hə. Yəni orada da alladılar bizi. Orada da alladılar bizi. Orada da bizim vergi ödəyənlərin pulu mənimsənilir. Yəni bu siyasət Azərbaycanı Azərbaycanı bir yana apara bilməz. Biz burada mütləq bu məsələlərin bədəlini təəssüf olsun ki, ödəmək məcburiyyətində qalacağıq. Bax indi bu bizim Mərkəzi Bankın rəhbəri deyir ki, Mərkəzi Bankın rəhbəri deyir ki, biz bina tikirik. Sual vermək lazımdır ona ki, dünya bu kriptovalutadan danışır. Bəli. Hə? Bəli. Niyə Azərbaycanda kriptovaluta haqqında heç kəs danışmır? Niyə blockchain-lə danışan yoxdur? Bunların işi ancaq qaşımaq, divar yumaq, divar tikmək, dağıtmaq, tikinti ilə pul yumaq. Sən mənə de görüm, dünya bu rəqəmsal pullarla bağlı xeyli qabağı inkişaf edir. Bir üstə Yaponiyada maaşın bir hissəsi rəqəmsal pullarla verilir. Kriptovaluta ilə verilir. Ödənişlər kriptovaluta ilə verilir. Edilir. Azərbaycanda niyə bu ilə bağlı bir iş görünmür? Niyə bizim Milli Bankın rəhbəri bu barədə qanunvericilik təşəbbüsü ilə çıxış eləmir? Dünyanın trendini görmür? Hə? Mən də bəzi şeyləri gətirmişəm, indi deyəcəm sizə. Dostlar, paylaşın zəhmət olmasa. Verişi. Burada tamaşaçılar mənə yazdılar ki, niyə görə baxış sayı bu qədər aşağıdır? Dediyim kimi müdaxilələr var, ona görə də sizdən dəstək gözləyirik. Maksimum dərəcədə verişi bəyənib paylaşın, zəhmət olmasın. Məndə olan məlumata görə, Azərbaycanda hakim elitanın bu kriptovaluta ilə bağlı müəyyən hətta çabaları var, hərəkətləri var. Mən yerini də deyiblər təxminən mənə. Misal üçün, bir şirkətin adını çəkəcəm indi, məlumatlarım var, qoy açsınlar, qulaqlarını şitsinlər. Mənim Facebookumu ormanındır. Bitfire təşkilatı var. Bitfire. Bu, Amerika Birləşmiş Ştatlarının çox məşhur şirkətidir. Bitcoinlərin istehsalı ilə məşhur olur. Mənim qulağım çalıb ki, deyirlər Azərbaycanda bunun bir ferması var. Bu ferma deyirlər təxminən harada fəaliyyət göstərir. Və Azərbaycanda hətta Bitcoin'in istehsalı da var deyirlər. Belə bir şey deyilir. Bitfire təşkilatını dedim bir düşünsünlər, onu indi mən araşdırmasına aparam. Bəlkə Azərbaycanda bir kriptovaluta ferması yaradılıb, xalqın bundan xəbəri yoxdur. Niyə bu Azərbaycanda rəqəmsal maliyyə aktivləri haqqında qanun layihəsi gündəliyə çıxarılmır? Axı dünya rəqəmsallaşır. Bəli.
Ya kriptovaluta ziyandırsa çıxsınlar bizə izah eləsinlər ki, bu mümkün deyil. Kriptovalutanın Azərbaycanda tətbiqi mümkün deyil. Əlbəttə ki, bu kriptovalutanın Azərbaycanda likvidliyi mövcud deyilsə, o bazarda əmtəə ilə dəyişdirilə bilmirsə, deməli Azərbaycanda hələ onun qanunverici bazası və digər tərəfləri mövcud deyil. Amma biz ümumiyyətcə sual verməliyik özümüzə Azərbaycan cəmiyyəti kimi önə baxmalıyıq. Azərbaycanda bu rəqəmsal maliyyə resurslarının yaradılmasına, maliyyə aktivlərinin formalaşdırılmasına ehtiyac var, yoxsa yoxdur. Məndə olan təəssürata görə, ola bilər, mən yanılıram. Burada çox maraqlı bir sistem yaradıla bilər. Necədir məsələ? Əgər hansısa bir nəzərə alınmamış enerji resursları varsa, o enerji resursları yönəldilə bilər həmin kriptovaluta istehsalı firmalarına. Orada kriptovaluta istehsal olunub, transfer edilə bilər bejalara. Bejalarda o pula çevrilib, qayıda bilər Azərbaycandakı məmurların cibinə. Belə bir mexanizm var. Dünyada bu tətbiq olunur. Azərbaycanda da bu şirkətin adımı elə belə çəkmədim. Texnoparkları bir gözdən keçirsinlər, texnoparkları. Baxsınlar, görsünlər, orada bu şirkət gəlib, gəlməyib. O şirkət var, yoxsa yoxdur. Azərbaycanda ümumiyyətcə bitcoin istehsalı var, yoxsa yoxdur. Çox maraqlı məsələdir. Bilmən, bitcoin istehsalı haqqında Azərbaycan ictimaiyyətinin çoxunun məlumatı yoxdur. Nə deməkdir o? Bu, elektron pullardır. Bu, elektron pulların istehsalına enerji məsrəf edilir, xüsusi avadanlığı gətirilir və bu avadanlıq enerji istehsal edərək elektrik enerjisinə söhbət gedir. Bu, pulların istehsalını həyata keçirir. O pullar dünya bazarında, dünya birjalarında likviddir. Yəni, sən onların transfer edə bilirsən valyutaya. Misal üçün, bir bitcoinin qiyməti bazarda oynayır 10-12 min dollara olan vaxtı o, bir bitcoinin qiymətini. Son dövrdə səhv etmirəm, 40 minə qədər qalxmışdı. 40 minə qədər qalxmışdı. İndi o bazarda, dəqiq bilmirəm, 30 min, 35 min arası dəyişir, bir bitcoinin qiyməti. Azərbaycan bazarının kölgəli olmasını və burada monopoliyanın olmasını nəzərə alsaq, nəzəri baxımdan, hətta məndə olan məlumatı görə praktik baxımdan da bu işlərin görülməsi mümkündür. Bitcoin istehsalı ola bilər Azərbaycanda. Bəlkə də var. Bəlkə də var. Hər halda bu şirkətin adını elə belə mən çəkmədim. Bu şirkət çox ciddi şirkətdir, dünya şirkətidir. Bu məsələ barədə mən Elman Üstəmə o sual edəm. Sən ged öz işinlə məşğul ol. Sən ölkənin baş maliyyətçisi özdə ki, yaxşı maliyyətçidir ya. Bu Elman Üstəmə o bizim tənqid eləməyimizə baxmıyor. Bu adam təsadüfdən oturmayıb o illər ərzində həmin postda. Bu adam beynəlxalq maliyyə o mafiyası deyər isə, onun tərkib elementlərindən biridir, tərkib vəsillərlərindən biridir. Bunun Azərbaycan tabiçiliyi qədər də xarici dövlətlərdə bir müəyyən çəkisi var bu adamın. Bizim nətər şeyximiz dünya çəkili dinir lideridirsə, bu da maliyyə lideridir, bu elə belə adam deyil. Ona görə bu adam hər şeyi yaxşı bilir. Bu adam boş-boş bəyanatlar verməkdənsə, özünü biabır eləməkdənsə, hörmətdən salmaqsa, xalqı aldatmaqdansa, yadınızda gəldi bu devalvasiya anonslarını bu verildi. Devalvasiya olmayacaq, sonra olurdu. Narahat olmayın, arxayın olun. Cəmaatı alladan adamlardan biri. Yenə də cəmaatı alladır. 450 milyonla bağlı korrupsiya layihəsidir bu. Kimi gizlədirsən, kimi alladırsan, niyə İlham Əliyevi zərbə altında qoyursan? Demək istəyirsən ki, o tikdirir o binanı. Konstitusiyadan sənin tabiçiliyin onadır. Sən öz başına eləyə bilməzsən bunu. Ya belə çıxır ki, qərar ona məxsusdur. Onu demək istəyirsən Azərbaycan ictimaiyyətinə. Nə demək istəyirsən sən ümumiyyətcə? Sən ged Azərbaycanda bu rəqəmsal maliyyə aktivləri haqqında qanun layihəsi çıxar. Kriptovaluta haqqında bir mövqe qoy ortaya. Azərbaycan bu kriptovaluta sistemindən, rəqəmsal pullardan kənarda qalmalıdırmı, yoxsa onun içində girməlidirmi? Dünyanın aparıcı dövlətləri bunun içindədirlər. Bütün böyük dövlətlərdə, bütün iqtisadi baxımdan gəlişmiş dövlətlərdə bu qanunvericilik səviyyəsində həllini tapıb. Rusiyada da bu qanunvericilik qəbul olunub, biləsiniz. Azərbaycan tərəfi bütün məsələlərdə olduğu kimi burada da yubanır. Burada da yubanmamız var və bu yubanma Azərbaycanı qabağa aparmır. Mən hesab eləyirəm ki, bu sahədə rəqəmsal texnologiyalar sahəsində olduqca böyük problemlər var. Olduqca böyük problemlər var. Azərbaycanda ən inkişaf etmiş olmalı olan, ən qabağa getmiş və Azərbaycan dövlətinin bütün seqmentlərinə sirayəti zəruri olan bu sahəni təsadüf adamlara tapşırılması bəzi hallarda bu adamların lazım olmayan şəkildə görəvləndirilməsi Azərbaycan dövlətçiliyinin altına qoyulmuş minadır. Mən
Pafos deyil. Eğer bunlar göydə... İndi ikinci faktor bir söz. Mən, o məktubların içinde var bu fakt. Mən indi bunu demişim de. Hörmətli Prezident Əliyevə şəxsən deyə bilərəm. Bu cinayətdir. Bu ikinci cinayətdir. Bu Azərbaycan milli maraqlarının beynəlxalq səviyyədə Erməniyə təslim edilməsi faktıdır. Konkret demirəm. Çağırar Prezident deyərəm. Çağırmaz qovrasın zamanı gələr səsləndirəcəm. Bu faktdır. Ona görə də Azərbaycanın bu vəziyyətdən çıxarılmasının yolu bu cür təsadüf adamların vəsilələr təyin edilməsidir. Deyil, olmamalıdır. Mən indi burada necədir məsələ? Azərbaycan ictimaiyyəti bilsin və bizim izləyicilərimiz bilsin ki, mən bu məsələləri gündəlikdə saxlayacağım və mütəmadi olaraq Azərbaycan ictimaiyyətinin bu məsələlərlə bağlı məlumatlandıracağım. Özü yeni-yeni araşdırmalarımız var ki, mən sadəcə olaraq çatdırmıram. Bunlar bizə o qədər material verirlər ki, öz fəaliyyətləri ilə, öz cinayətləri ilə. Yəni, məlumat xırtdəyə qədərdir. Bu hükumətin istənilən tərəfinə bax, deməklə deyir ki, biz hər şeyi hamdan yaxşı bilirik. Bilə-bilə, yaxşı bilə bilərsiniz. Onda bilə-bilə eləyirsinizsə, bu xalqı qarşı yaxşı olmayan münasibətdir. Yox, bilməyib eləyirsinizsə, onda bəyanat nədir? Bizə bütün hallarda bu hükumət bu vəziyyətdən çıxa bilməz. Mənə elə gəlir ki, biz bu günləri bu məsələlər haqqında bir qədər danışdıq. Səhv etmirəmsə, hamısını dedim. Dəyişikliklərin imitasiya edən inzibati gimnastik haqqında da danışdıq. Yəni, Ramin Quluzadan götürüb buradan qoyulması, Ceyhun Bayramovun təhsil nazirini məhv eləyib aparıb qoyulması Xaricdən nazirinə, ondan əvvəl Mikail Cabbarovun vergi nazirinə, sonra iqtisadiyyat nazirinə, sonra başqa yerlərə təyin olunması, buna deyirlər administrativ gimnastika. 1, 2, 3, 4. Bunu kimsə bilsə idmanı. Kimsə bilsə idmanı, Poladdan olan canı. Ha, bu Poladda. Bu da məsələ. Yeri gəlmişəm, Polad Bülbüloğlu var idi, kifayət qədər burada şərh var. Bilmirəm, bizim mövzuya nə qədər aidiyyatı var, deməli, amma... Mən maraqlı bir yazılır. Şey. Mən maraqlı bir şey deyim. Azərbaycan ictimaiyyəti fəaldir. Baxmayın, bizim baxış sayımızı vururlar. Bəli. Nəyə görə vururlar? Niyə başqalarını vurmurlar? Elçin Məmin saytını vururlar. Çünki Elçin Məmin saytı müstəqildir, video platforması və onun baxış sayı hökuməti hürküdür və düz də hürküdür. Çünki bu məlumatları hər televiziya ictimailəşdirməz. Mən deyim ki, cəsarətli aparıcılarımız var. Mən söz vermişəm, həftənin ikinci günü bu məlumatları Xural TV-dən də səsləndirəcəyəm. Ona söz vermişəm hörmətli Əvəz bəyə və hara getsəm bu həftə bu sənədləri daşıyacağam ki, Azərbaycan ictimaiyyəti hər yerdən görsün. Bütün auditoriyalar görsün. Bütün auditoriyalar görsün, bütün xalq görsün ki, Azərbaycan iqtidarı Wesley Wong-u gətirməklə, Azərbaycanın milli tezliklərini, milli orbital tezliklərini, mövqelərini, milli mövqelərini məhv edib. Mənim fikrimcə Wesley Wong məhkəməyə verilməlidir. Niyə verilməməlidir məhkəməyə? Almışsan 10.000 dollar ayda bu maaş. Almışsan 8.000 dollar, lap 3.000 dollar almışsan. İşləmişsən, bu işə məsulsan. Bu Rəşad Nəbiyevdən soruşmaq lazım. Bu sənin gətirdiyin adamdır, təyin elədiyin adam. Sən buna məsuliyyət daşıyırsan. Niyə milli tezliklər məhv edilib? Çıxın cavabını ver, indi nazir oturub işləyəcək o. Mən o qoyacağım nazir işləsin. İmkan vermiyəcək, araşdırıcı yox. Araşdırıcı mən faktdan danışıram. Çıxsın, cürəti var onun, oturub 5 il 6 il orada işləyib. Gəlsin bunlara cavab versin. Görək bu adam neylə məşğul olub orada. Nə oyun çıxardıb orada? Kim onu himayə edir? Ondan da xəbərim var. Yavaş-yavaş ictimailəşdirici bu məsələləri. İnşallah. Yəni, hökumət bilməlidir ki, biz ictimaiyyətlə əlaqə qurub. Bizim hökumətlə heç bir işimiz yoxdur. Biz hökumətin elədiklərini Azərbaycan xalqına ünvanlayırıq. Korrupsiya ilə məşğul olurlar. Görsənir. ISO sahədə 37.001 standartını tətbiq eləmirlər. Deyirik. Məhkəmə sistemi, seçki sistemi, məlumat sistemi korrupsiyalaşmağa xidmət edir. Deyirik onu və deyicik də. İndi bilirəm, hökumət üçün çətindir bunları eşitmək, ağırdır bunları eşitmək. Hamı bilsin ki, biz hökumətlə düşmənçilik eləmirik. Bu xalq bizim xalqımızdır. Mən bu millətin nümayəndəsiyim. Bu dövlət mənim babalarımın bugün ad gününü qeyd etdiyimiz Rəsulzadə və onun silahdaşlarının qurduğu dövlətdir. Biz onun vətəndaşlarıyıq. Bu dövləti himayə eləmək, qurumaq, kişilər qoruyublar vaxtında, biz onun davamçılarıyıq. Biz də qorumaq məcburiyyətindəyik. Nə qədər bacarırıq. Çox şey gücümüz çatmır. Amma ifşa eləməyə gücümüz çatır. Bu faktları səsləndirməyə gücümüz çatır. Dövlət proqramlarını müzakirə eləməyə və işlənilmədiyinə sübut eləməyə gücümüz çatır. Dövlət səviyyəsində cinayətlərin və milli xəyanətlərin həyata keçirilməsinə gücümüz çatır. Çatır. Vaxtında dedik ki, Cəbrayıl körpüləri xəyanət körpüləridir. Heç kəs demirdi ki,
Biz dedi, Rus koşunlarının gelmesi, dövlətin işgal edilmesi demeydi, deyirdi, yenə də deyirdi, hamı da görür biz deyəndi. İndi mən deyirəm ki, milli orbital tezliklerimizin cinayetkarcasına təslim edilməsi, mənf edilməsi bu iki kadrın, Ramin Quluzadə və yeni təyin olmuş Rəşad Nəbiyevin cinayetleridir. İnanmırlar gəlsinlər, subut eləyək. Milli tezliklerimizin təslim edilməsi, bu cür vongun, mongun, nə bilim, zongun getirip bura pərçim edilməsi, Azərbaycanların işdən qovulması, maaş verilməməsi bahasına getirip bunların bizə ürcah edilməsi, cinayet Azərbaycan xalqına karşı, bu da mən bu millətin evladı kimi bunları deməliyəm. Mənim millətimin evladlarının bir qismi döyüşə bilirlər, döyüşürlər. Bir qismi, misal üçün, sənayədə işləyə bilirlər, onlar sənayədə işləyirlər. Kimsə biznes fəaliyyətindədir, kim elmi fəaliyyətdədir, kim pedagoji fəaliyyətdədir. Mən də bu fəaliyyəti bacarıram. Bu fəaliyyətdə mövqeyimi qoyuram. Bu da millətin mənafelərinin qorunmasıdır. Biz qorunmayaq, kim qorusun? Hökumət də bunu düşmənçilik kimi qəbul edirlər, öz işidir. Burada heç bir düşmənçilik elementi yoxdur. Düşmənçilik böhtan atanda olar. Düşmənçilik yalan danışanda olar. Əgər Azərbaycan dövlətçiliyinin bünövrəsinə bu cür cinayətlər qoyulursa, bu dövlət necə inkişaf edə bilər, bunun təməli necə ola bilər? İndi mənə elə gəlir ki, vaxtıdır ki, biz Qarabağ mövzusuna başvuraq, Qarabağ mövzusundan danışaq, çünki Qarabağ mövzusu Azərbaycanın ən ağrılı bir sayılı problemidir. Ən ağrılı. Bu problemi hər dəfə deyicik, nə qədər ki işğalçı qoşunlar Azərbaycan ərazisindədir, dilimiz durmadan bu sözü səsləndirəcək, Rus qoşunlar Azərbaycandan çıxarılmalıdır. Bizim müxalifət partisi olaraq mövqeyimiz budur. Biz hesab edirik ki, Azərbaycan ərazisində Türkiyənin 60, Rusların 5000 nəfər əskeri ola bilməz. İşğal altında qalan ərazilərimizdə bir nəfər də olsun Azərbaycanlının olmadığı halda 52000 erməninin gətirilməsi Azərbaycan xalqının milli marallarına cavab vermir. Dünən mənə video atıblar. Zabux, Laçın dəhlizindən kənarda olan kəndimiz. Erməni bayrağı asılıb, Laçın dəhlizinin içərisindədir. Ermənistan bayrağının orada ne işi var? Video məndədir. Facebook'umu bağladılar, yoxsa paylaşacaqdım. Elə bir bilirdilər. İndi onlar narahat olmuyor da Facebook'la bağlı məsələ həll edəcəyik. Təzəsini açacağıq. Onlar bu xalq gəlib bizə yenə dəstək verəcək. Yenə təqibçi olacaqlar, yenə dəstəkçi olacaqlar. Mən xalqımı arxayınam. Xalqım bilsin ki, mənim məruz qaldığım təzyiqlər sizin hüquqlarınızın müdafiəsi ucbatındandır. Bunlar məni ələ almaq istəyirlər, bunlar məni qorxutmaq istəyirlər, bunlar məni ruhdan salmaq istəyirlər, bunlar məni hörmətdən salmaq istəyirlər. Olmayacaq. Demişəm, sabah debata çağırırlar məni. Debat bitdi, getdi. Nə debat? Debat inşallah seçkilərdə Prezident Əliyevin özü ilə seçkilərə qədər bu axırıncı iki debat mənə göstərdi ki, bunlara söz deməyə mənası yoxdur. İki nəfərlə ola bilər. Yeni Azərbaycan Partiyasının icraçı katibi Əli Əhmədov, Prezidentin faktik olarak siyasi məsələlərinə cavab verən Hikmət Hacıyevlə. Gəlsinlər hakimiyyətin mövqeyini soğunsunlar. Olmayacaqsa mənim kiminizləsə çıxıb ağza-ağza vermək niyyətim yoxdur. Məni onların, həmin adamların səviyyəsinə sala bilməzlər. Nə planlar cızırlar, gecə gündüz oturub fikirləşirlər ki, nə tər eləyə bunu çaşdıraq, nə tər eləyə bunu azdıraq, nə tər eləyə bunu dilindən söz tutaq, bacarmayacaqsınız. Biz öz yolumuzu gedirik inşallah. Hər şeydə Allahın köməkliyinə biz deyən kim olacaq? Gəlirik Qarabağ məsələsinə. Qarabağ məsələsi bu həftə ərzində bizi həqiqətən də mat qoyub. Xeyli sayda xoşa gəlməyən məlumatlar var. Və bu məlumatlar içərisində birincisi erməni terrorçusu Necdəyə Xocavənddə heykəlin qoyulmasıdır. Bizim iqtidarımız və onu müdafiə edən adamlar deyir ki, Azərbaycanın ərazi bütövlüyü bərpa edilib. Deyirlər, demirlər. Mən sual edirəm. Mən deyirəm ki, Azərbaycanın ərazi bütövlüyü bərpa edilməyib, Azərbaycanın suverenliyi bərpa edilməyib, 3300 kvadrat kilometr ərazimiz işğal altındadır. 3300 kvadrat 3300 kvadrat kilometr ərazimiz erməni və rus hərbi birləşmələrinin nəzarəti altındadır. Əgər mən yalan deyirəmsə, torpaqlar azad edilibsə, onda mən sual edirəm. Mən tutalım bir anlığa xəyali olaraq, nəzəri olaraq, hipotetik olaraq argumentimi geri çəkirəm. Bizim iqtidarımız düz deyir, mən də tutalım ki, iqtidarı dəstəkləyirəm. Tutalım ki, Azərbaycanın ərazi bütövlüyü bərpa olunub. Onda Azərbaycan iqtidarı Necdəyə heykəl qoyub burada.
Məntiq nə olsun da? Əgər torpaqlar bizim nəzarətimizə keçibsə, necdə heykəl qoyan bizik? Əgər Azərbaycan iqtidarının bu ərazilərlə bağlı siyasəti düzdürsə və bizim ərazimizə gələn qoşunlar, rus qoşunları, işğalçı qoşunlar deyil, bitərəf qoşunlardırsa, onda sual eləyirəm, digər suallarımla yanaşı. Niyə Nijdənin heykəlini oraya qoymağa ruslar icazə veriblər? Niyə Azərbaycan tərəfi ruslara müraciət edib, o Nijdənin heykəlini oradan götürmür? Çünki Putin özü də Nijdəyə qarşı o vaxtı səsini ucaltmışdı. Yadınıza gəlir də? Bəli. Bu məsələdə Azərbaycan iqtidarının mövqeyini anlaya bilmirəm. Deməli, biz deyəndir də, deməli, işğal altında da ərazilərimiz, Azərbaycan tərəfi də o işğal faktını aradan qaldıra bilmir. Nicdə heykəl qoyur, 52 min erməni gətirir, ora silah daşıyır, ora 5 min əsgər gətirib, orada humanitar fəaliyyət göstərilir, 40 minə yaxın mənzilin tikilməsi, 33 kazarmanın tikilməsi planlaşdırılır. Nədir bu? 60 Türk əsgəri, 5 min Rus əsgəri. 5 mini qoyuq kənara, nə deyirlər bunlar? Saymısan 5 min. Va ağlına bax, deyir saymısan. Mən də səndən soruşuram. Sən saymısan ki 5 min nəfər deyil. Saymısan 5 min nəfər. Harda saydın? Səni sayan var ki onları sayasan. Səni bıraxırlar nəyisə saymağa. Sən özün salmısan özü o vəziyyətə. Ay Azərbaycan iqtidarı. Sən nəyə nəzarət edə bilirsən? Siz bilirsiniz də dəmir yolu ilə Bərdəyə gətirilir Rus silahı. Bərdədən maşınla daşınır Azərbaycan ərazisinin üzərindən. Azərbaycanın Kəlbəcərdə duran əskərlərinə ev tikilməsi üçün beton piltələri düşürdürlər maşından. Bizi Azərbaycan ərazisi hesab etdikləri ərazidən ruslar buraxmırlar. Öz maşınları ilə daşıyırlar tikinti materiallarını. O gün elə bir Bu həftə bunu da gördük. Yaxşı, mən sual edirəm. Əgər bizim ərazilərimiz azad edilibsə, o zaman Azərbaycanın ərazisində biz tikinti materiallarımızı niyə daşıya bilmirik? Erməni daşıyır, Rus daşıyır, biz daşıya bilmirik. Əcəba bizim ərazimizdirsə, niyə onlar daşıya bilir, biz daşıya bilmirik? Ərazimiz deyilsə, daşımamaq səbəbi başa düşülürsə, onda niyə deyirsiniz ki, bizim ərazimizdir? Mən anlaya bilmirəm, məntiq yoxdur bunların davranışında, bunların dediyində. Kim deyir ki, ərazi azad eləməmişik? Xeyli sadə ərazimiz azad olunub, ona görə minlərlə təşəkkür. Minlərdən təşəkkür, reveranslar. Sonra Xocavənd hanı, Ağdərə hanı, Əsgər hanı, Xocalı hanı, nəhayət Xankəndə hanı. Xankəndisiz Qarabağ olur. Şuşa bizim incimizdir, sözsüz. Xankəndisiz, xanın kəndi olmadan Şuşa qalası ola bilər. Xankəndi Azərbaycandır. Onu desinlər, bizim partiyanın bu illik şuarıdır. Ləğv eləyin də Facebook-mu, sonra ləğv eləyin. Sonra nə olacaq? Yəni, bu həftə biz daha nə eşitdiyimiz məsələlərdən biri Azərbaycan hakimiyyətinin özünə müttəfiq saydığı Rusiya Federasiyasının deputatı Milonov dedi ki, Qarabağın bir hissəsi vəhşilərə qaldı. Vəhşilərə. Putinin parlamentə təyin elədiyi adam Azərbaycanlılara deyir ki, vəhşilər. Orada da təyinatlıdır parlament. Buna nə deyirlər? Bizə vəhşi deyən tərəfin, deyəcəklə Milonovun sözüdür, yox. Deyəcəklə Jirinovskinin sözüdür. Kümə nə deyirsən, deyir ki, Əşil Matviyenko da dedi. Əşil Lavrovdur da dedi. Əşil Peskovdur da dedi. Sonra Şoyğudur da dedi. Milonovdur da dedi. Əşil bəs kimdir mənə deyə, başa düşəmirəm. Putin adamları deyil bu. Anlaya bilmirəm mən bunların dediklərini. Bu Milonov deyir ki, Azərbaycan torpaqları qaldı, erməni torpaqları qaldı vəhşilərə. Bu da rusların bizə verdiyi qiymət. Davamı ilə nə gördük biz? Bizim bu həftə məşhur uzun illər, 30 ilə yaxın Ali Baş Qərargah rəisimiz olmuş Nəzmiyyətin Sağdovu barədə çox müəmmalı, çox başa düşülməyən, ziddiyyətli, ürkək haqqında məlumatları oxudu. Əvvəl məlumat mənbələrindən biri yazdı ki, artıq hərbi xidmətdə deyil Nəzmiyyətin Sadıqov. Birinci bəyanat belə getdi. Sura hakimiyyətə yaxın olan bəyanatlardan biri, saytlardan biri yazdı ki, ehtiyata buraxılıb. Əvvələ mən deyim ki, general ehtiyata buraxıla bilməz.
generaldan aşağı yüksək rütbəli zabitlər ehtiyata buraxılırlar, tərxis edilirlər. Amma generallar ehtiyata buraxıla bilməz. Onlar istefaya göndərilirlər. Sanki general vəzifəsi ordunun daxilində bir siyasi statuslaşır. Yüksək rütbəli generallar istefaya göndərilirlər. Yəni, hökumət özü də bilmir ki, əvvəl Nəcəməsin Sadıqovun Azərbaycan ordusu sıralarından istefaya göndərilməsi məsələsi haqqında heç bir rəsmi məlumat yoxdur. Sakitliklə ötüşdürürlər məsələn. İkincisi, dövlət sirri haqqında qanuna görə o vəzifəni uzun illər tutmuş strateji posta yerləşmiş Nəcməddin Sadıqovun Azərbaycan ərazilərini 5 il müddətinə tərk etməsi qəti qadağandır. Dövlət sirrinin yayılması ehtimalını yaradır və qanunla bu qadağan edilib. Sual olunur, Nəcməddin Sadıqovun Moskvaya getməsi cinayət tərkibi yaratdı yoxsa yox? O qaydanda cinayət məsuliyyətinə cəlb olunacaq yoxsa yox? Qaydacaq mı? Kim ona icazə verib Azərbaycanı tərk etməyə? Azərbaycan hüdudlarını o adam necə tərk edib? Allah şəfasını versin, onun sağlamlığı ilə mənim işim yoxdur. Onun şəxsiyyəti ilə mənim işim yoxdur. Amma sual edirəm, bu adam dövlət postu tutaraq, çox strateji hərbi postu tutaraq, uzun illər Azərbaycanın bütün demək olar ki, hərbi strategiyasından bağlı məlumatlı olan bir adamın qısa müddət ərzində Moskvada özdə bizim düşmənin hərbi siyasi müttəfiqinin yanında, paytaxtında olması nə deməkdir, nə başa düşür? Biz başa düşə bilmirik, bu Azərbaycan tərəfi nə siyasət yürüdür, anlaya bilmirəm. Rusiya bizi oradan öldürüb, oradan silah atıb, oradan silahlandırıb, bugünləri ermənini müdafiə edir. Azərbaycanın dövlət sirrinə malik adamı qaçır, gedir, oturur Rusiyada. Kim bıraxıb bunları? Dövlət orqanları hara baxır? Dövlət orqanları mənim Facebook səhifəmlə məşğuldur. Ay, gedin Nəcməddin Sadıqovla məşğul olun. Gedin bu korrupsiyonlarla məşğul olun. Gedin dünyada Erməniyə vəzifə verən Azərbaycan nazirlərinə məşğul olun. Gedin Azərbaycanın kosmik orbital mövqeylərini məhv eləmiş adamların taleyi ilə məşğul olun. Onlarla məşğul olun, onlara qiymət verin. Onlara cinayət məsuliyyətinə cəlb eləyin. Bir onların otağına kamera qoyun, görün bunlar neyin oyunlardan çıxır, nə hoqqalar durğuzurlar otaqlarında, iş otaqlarında. Xəbərimiz yoxdur, mən sizə deyim də neyin edirlər. Gəlin, mən qulağınıza pıçıldayım sizə, neyin edirlər, gedin həbs edin onları. Mən anlaya bilmirəm bu məsələləri. Mən başa düşə bilmirəm bu məsələləri. Mən indi nə qədər bu sözlər deyirlər, nə qədər bu... İndi mən, bilirsiniz, bu məsələləri Azərbaycan iqtidarı belə nümayiş edirəm, deyin ki, güya bu vecdərini almadan, almasınlar. Bəni qoy Azərbaycan xalqı vecini alsın. Mənim dediklərimin həqiqət olduğunu və xalqın da ziyanlı olduğunu xalqım duysun. Mən bəgər hökuməti inandırmaq istəyirəm, hökuməti mövqeyindən daşındırmaq istəyirəm, qətiyyən o fikrim yoxdur. Bu bəzi adamlar elə bilir ki, mən onlarla debata gələndə onların mövqeyindən daşındıracağım qənaətim, qətiyyən. Mən xalqıma işləyirəm, mən xalqıma sözümü deyirəm. Xalqım hakimdir, xalqım münsifdir, xalqım femidadır. O deyəcək ki, sən düzsən, sən düzsən. Xalqın bəyəm görmür ki, torpaqları Rus erməni işğal edir, görür. Xalq görmür ki, 3000 şəhidimiz var, torpaq ermənində qaldı, Rusda qaldı. Görür bunu, bunun qiymətini verəcək. Xalq görmür ki, korrupsiya məhv edib ölkəni, görür, faktları qoyuruq ortaya. Xalq görmür ki, bu cür məmurlara şərəfli məmur deyilir. Nə bilim, demək belə çıxır ki, Azərbaycanda sən hakimiyyətin gözü qarşısında şərəfli olmaq üçün gerək pis işlərinə məşğul olasan, Azərbaycanın strateji maraqlarını cinayətkarcasına qurban verəsən, Azərbaycan pullarını dağıdasan, Azərbaycan mənafələrini güdməyəsən, onda olursan şərəfli insan. Azərbaycanın milli maraqlarını güdürsən, lazım gələndə Azərbaycan iqtidarına dəstək verirsən, xarici dövlətlərin təzyiqi olanda, milli maraqlardan çıxış edirsən, düşmənə qarşı fəaliyyət göstərsən, cinayətkarları ifşə edirsən, sənə Facebook səhifəyə uğrayırlar. Bunların təsnifat sistemində biz pisi, onlar yaxşıdırlar. Nədir bu? Ortaqlıq. Nədir bu? Dünya görüşlərinin eyniliyi. Nədir bu? Bizim dünya görüşlərimizdə fərqliyimiz. İndi bu Qarabağ məsələsində daha bir məsələ məni narahat elədi. Bu məsələ Arutyunyanın, Arayik Arutyunyanın verdiyi bəyanatdır. Və dedi ki, dırnaq arası artsa heç vaxt Azərbaycanın olmayacaq. Tərkibində olmayacaq. Azərbaycan tərkibində heç bir status. Heç bir vaxt olmayacaq. Bu da məni narahat edən amillərdən biridir. Mən hesab edirəm ki, bu məsələ bizi narahat etməlidir. Məni narahat edən məsələlərdən biri çox təəssüf edirəm ki, Prezident köməkçisi Hacıyevin, Hikmət müəllim Hacıyevin
verdiği bəyanatdır ki, Amerika Birleşmiş Ştatlarının bir grup politologu ve keçmiş səfirləri ilə söhbət zamanı Atlantik Grup səhv eləmirəmsə mərkəzdə verdiği sorulara cavabda çok qəribə söz dedi, məni o narahat etməyə bilməz. Orada dedi ki, biz strateji hədəfimizə çatmışıq. Yəni Azərbaycanın bugün yaratdığı status quo Azərbaycan iqtidarının strateji hədəfiymiş sənimə. Deməli, əgər Hikmət Hacıyevin sözlərini biz öz dilimizə, öz anlamımıza tərcümə edəyəriksə, bu deməkdir ki, Azərbaycan iqtidarının hələ strateji hədəfi Şuşa, Hadrut və 7 rayonu qaytarmaq olub. Düzdür, mən başa düşürəm burada. Burada deyilə bilər ki, bu diplomatik tərzdir, bu diplomatik tövrdür, belə deyilməlidir. Mən bunu qəbul edirəm. Amma Azərbaycan maraqlarının beynəlxalq səviyyədə ayaq altına atılmasıdır ki, necə, məgər bizim Azərbaycan iqtidarı Xankəndini almaq istəmədi? Məgər Azərbaycan prezidenti deyəndə ki, biz sona qədər gedəcəyik, Şuşanı nəzərdə tuturdu. Axı Şuşanı aldıqdan sonra dedi bu sözü. Evet. Biz heç kəs saxlaya bilməz. F-16-ları qaldırıcı bəyanatı bizim idi. Və yaxud da ki, elə Hikmət Hacıyevin Rusiya sülh məramlarından biz razıyıq, bütün funksiyalarını layiqli şəkildə yerinə yetirirlər bəyanatı da mənə narahat etməyə bilməz. Yenə də burada diplomatik davranış tərzini görə bilərəm, amma məni o maraqlandırmır. Hakimiyyət özünü kimdən qoruyur, məni maraqlandırmır. Deməli, dolayısıyla Azərbaycan iqtidarının, prezidentin köməkçisi deyir ki, Azərbaycan 52 min ermənini ora daşımış, onlar üçün məktəb açmış, onlar üçün ev tikən, onlar üçün rəsmi görüşlərə şərait yaradan, onların təhlükəsizliyini təmin edən, bizim maşınların bayrağını endirib, erməni bayrağını yüksəldən, bizim maşınlarımız vasitəsilə tikinti materiallarını öz torpağımızda, öz rayonlarımıza aparıb çatdırılmasına mani olan Rus qoşunlarından bizim haqqda razıdır. Anlaya bilmirəm bu şeyləri. Azərbaycan iqtidarının bu dediklərini mən qəbul edə bilmirəm. Murad Dadaşov nə deyir? Azərbaycan iqtidarının televiziyaların birinə təyin elədiyi adam. Deyir ki, şəhid ailələri təxribatla məşğuldular. Bu nə ifadədir? Üstündən 3 gün keçdi. Çox güman ki, Azərbaycan Respublikasının prezidentinin müdaxiləsi və yaxud göstərişi nəticəsində həmin şəhid ailələrin istəyi icra olundu. Deməli, belə çıxır ki, prezident də təxribata qoşulur. Yoxsa sən prezidentdən ağıllısan, o fərq eləyə bilmir bu təxribatdır yoxsa yox. Sənin kimi ünsürlər haçandan şəhid ailələrini təxribatçı adlandırmağa başlayır və sənin kimi ünsürlər o televiziyaya təyin edən adamların səhvidir ki, sən orada olmalı deyilsən. Sən şovmensən, yaxşı şovmensən, yaxşı aparırsan, başa düşdüm. Hakimiyyətin bir hissəsində əziz qiramı lübüm çıxırsan, başa düşdüm. Yaxşı, bu o deməkdir ki, sən bizim millətin genofonduna həqarət nümayiş etdirməlisən. Bunlar milli adam deyirlər. Mən demək istəmirəm, o adam haqqında bəzi məlumatları bilirəm. Ayıb sayıram o məlumatları deməyi. Bu şəhid ailəsini təhqir edən adam təhqir olunmağa layiqdir yoxsa yox? Bu hipofizar xəstə təhqir olunmağa layiqdir yoxsa yox? Bu mənim şəhidimin ailəsini təhqir edir. Ona xəyanətkar deyir. Ona təxribatçı deyir. Sən gedə bir malıcı olun, sən ged özü bir formaya sal, sən ged özü bir çəki düzəndir. Sənin eninlə uzunun birdir. Sən bir özvə hörmət elə, qidalanma giyigenova bax. Sən başqasını sonra təqdir et. Bu millət yolunda ölmüş adamın, bu millətin sənin kimi ünsürlərin, sənin kimi təsadüfi şansanetlərin, bu torpağın üstündə gəzməsi üçün qanlı, bu canını vermiş adamlara, sən nə yolla valideynlər həqarət nümayiş elətib təxribatçı deyirsən. Bax, bu da Azərbaycan iqtidarının kadrları. Nə üçün? Çünki bunlar milləti sanmıyor. Biraz əvvəl bir sözdə nə demişdi o? Azərbaycan xalqına məxsusdur neft. Özünüzə aid olan şeylərlə məşğul olun. Həmin parabeynliyin nümunəsidir. Bunlar fərqli bir bəyanat eşidirsiniz bunlardan. Bunların bir düzgün bəyanat verənlə görmüş, rast olmuşsunuz. Mənim fikrimcə, bunların ağıllısı Hikmət Hacıyev idi. Hikmət Hacıyev idi ki, biz Rus məramlılarının fəaliyyətindən razıyıq. Mənim anlamda bunların ağıllı görünəni kənardan Əmrullayev idi. Təzə qoymuşlar təhsil naziri. Çıxdı, dedi ki, 500 maaşlı təhsil haqqı olsa, Azərbaycan iqtisadiyyatı çökür. Yəni, bu nədir bu? Bu düşüncə standartıdır. Bu xalqa münasibət nümunəsidir. Bundan da gedir söhbət.
Da hakimiyyət nümayəndələri belə danışandan sonra bu indi yaxşı birinə deyirsən ki, qocalıb da indi o birisi marazın başlayıb deyir ki, Azərbaycan Respublikasının prezidenti Putinə hörmət elədi, Xankəndinə girmədi. Azərbaycan Respublikasının prezidenti Putinə hörmət eləyir, qonaqlığı versin ona. Bir hədiyyə bağışlasın. Nə bilim bir işinə yarasın, bir hospital mal təmir elətdirsin Rusiya ərazisində. Neft ayırma zavodunu təmir elətdirsin. Yoxsa Xankəndinə girmədi nədir? Bu nə məsələdir? Bu adam hələ azadlıqda gəzir. Necə başa düşüb lan? Yaxşı, bunun qocası belə, cavanı belə. Bunun hüquqşünası belə, iqtisadçı belə. Bunun beynəlxalqçısı belə, iş ölkəsinə baxanı belə. Nə deyəsən, baxıb sevinməli bir tərəf yoxdur. Hər gün gözümüzü açırıq, bir şeyin qiyməti qalxdı. Axşam yatırıq, dururuq, tütün məmulatlarının qiyməti qalxdı. Mən azərbaycanlılara çağıram, tütün istifadə eləməsinlər. Tütündən ziyanlı orqanizm üçün heç nə yoxdur. Tütün məmulatlarının istifadəsi qəti qadağandır. Heç bir faydası bu tütün məmulatlarından yoxdur. Amma bunu istifadə edən aludəçiləri var. Bunların ailə büdcəsinin cibinə girirsən də sən qiymətini qaldırırsan. Yaxşı, ən kasıb insanımız nəyir? Duru yağ alır dükandan, gedir toyuq alır, o dərmanla böyüdülmüş toyuq alır, yumurta alır. Buna gücü çatır. Çörüyə un alır, evində pişirir. Şəkər alır ki, uşağı şirinini o şəkər tozundan qəbul edəsin. Bunların qiyməti qalxandan sonra neynəməlidir bu Azərbaycanın vətəndaşı, kasıb vətəndaşı? Bu təqaüdçüsü neynəməlidir? Bu qaçqını neynəməlidir? Hə? Neynəməlidir bu Azərbaycanı da? 250 manat maaş verirsən sən buna. Neynəməlidir? Bu ilə necə yaşamalıdır? Belə hükumət olar. Sonra deyək, biz hər şeyi yaxşı bilirik hamıda. Yaxşı bilə-bilə belə eləyirsə, bu millətə qarşı cinayətdir. Bilə-bilə eləyirsinizsə bunu, yaxşı biz bilmirik heç nə, siz ən ağıllısınız. Bilə-bilə ağıllı olaraq bunları eləyirsiniz, sonra nədir bu millətə düşmən söhürürüz. Bu gün də qalxın məlumat almışıq, suyun qiyməti 1 manat qapı üstündə böyük məbləğdir. Elə belə məbləğ deyir ha bu. Evdə 5 nəfər qeydiyyətdə varsa, Bakı şəhərində o ailə 5 manat verəcək su pulu. 2 manat 50 qəpiyə oradan su, benzin, qaz filan şey, bəhmək şey, gəlir çıxır ayın axırında filan qiyməti. Görürsən ki, büdcənin yarısını ancaq qiymət artımı yedi. İnflasiya yedi. Deyirlər, inflasiya yoxdur. Azərbaycanda inflasiya bir rəqəmlidir. 3%-dən az deyil. Rusiya Federasiyası, bunların dostları, deyir ki, Rusiyada pandemiya dövründə 1 trilyon 200 milyon 200 milyard rubl orta və kiçik biznes zərbə alıb. Azərbaycanda bu rəqəmi niyə hesablamırlar? Azərbaycanda bunun qiyməti niyə verilmir? Görsünlər ki, Azərbaycanda kiçik və orta biznes nə qədər zərbə alıb və onun kompensasiyası nə qədər olub. İndi bu idarəçiliklə, bu menecmentlə biz ermənilərə necə deyək ki, gəlin bizim vətəndaşımız olun? Biz necə erməniyə deyək ki, gəlsən bizdən təqaüd ol? Erməni bizdən aldığı təqaüdlə yaşayacaq. Bu erməni korrupsiyaya görə 60-cı yerdədir. Gəlib 129-cu yerdə olan korrupsiyonər ölkənin vətəndaşı olacaq. Necə inandıracaq onu? Seçkisi saxtalaşdırılan, məmuru harınlayan, oliqarx olan, ölkəsi əksər vətəndaşları dilənci şəklində yaşayan, iş adamları məhv edilən ölkənin vətəndaşı necə olsunlar bunlar? Hə? Partiya sədrinin Facebook-u oğurlanan ölkədə dövlət qurumları tərəfindən oğurlanır. Heç kəsin cürəti ola bilməz ki, mənim Facebook-umu oğurlasın. Keçən dəfə oğurlayanlar oğurayıblar. Mənim keçən dəfəki profilindən istifadə edib, burada admin olublar. Elə bilirlər, xəbərimiz yoxdur. Xəbərimiz var. İndi ona görə də, bu Qarabağ ətrafında baş verən məsələlərdən biz narahat olmaya bilmirik. Bu, ATT Minsk qrupu Polşada toplanır. Bilirsiniz nə deməkdir? Polşada toplandı, bu toplantılarını keçirdikdən sonra artıq mən Hikmət Acızadənin də həmin Atlantik qrupla söhbətində belə bir şey duydum ki, artıq Azərbaycan tərəfi Minsk qrupunu qəbul etməyə hazır görünür. Minsk qrupu bir təkliflə gələcək. Məsəl üçün, biz təklif edirik olaraq ki, yeni status quo-nu qəbul etməlidirlər. Çox gözəl. Onlar yeni status quo-nu qəbul edəcəklər. Deyəcəklər, yaxşı, sizin geri qaytardığınız torpaqları qəbul elədik. Status məsələsi. Status məsələsi ATƏT-in Minsk qrupunun müzakirə mövzusu olacaq. Təhlükəsizlik Şurasının 3 dövləti, mən bu başdan deyirəm, Amerika Birləşmiş Ştatları, Fransa və Rusiya üçlü şəkildə Azərbaycanın üzərinə gələcəklər ki, onlara orada status verir.
Mənim üçün maraqlıdır ki, Azərbaycan tərəfi onlara bu dəfə deyə biləcəkmi ki, biz səni çağırmamışıq bura, biz sizi dəvət etməmişik bura. Və mən həqiqətən də Azərbaycan hakimiyyətinin bu cür davranmalarını bu məsələlərlə bağlı anlaya bilmirəm. Anlaya bilmirəm və hesab edirəm ki, Azərbaycan tərəfi ucuza-ucuza gelir. Bu həftə ərzində, yaşadığımız, yekunlaşdırdığımız həftə ərzində yenə də əsir dəyişikliyi oldu. Yenə də Azərbaycan tərəfinə bir əsir, biz o tərəfə 5 əsir vermişik. Niyə görə belə olmalıdır? Niyə görə Azərbaycanın 91-93-cü illərdə erməni tərəfindən əsir götürülmüş, vətəndaşlarımızın məsələsi qaldırılmış? Niyə rəsmən bu eşidilmir? Niyə bu deyilmir? Niyə Azərbaycan tərəfi bu məsələni qaldırmır? Bu məsələni qaldırmaq lazımdır. Onlar bizim vətəndaşlarımız, niyə biz 5 dığıya bir Azərbaycanlı qaytarırıq? Niyə görə? Bunu dördünü öldür burada, birini verdi, başa baş dəyişdə. Adekvat simmetrik dəyişdə. Bu vaxta qədər nə qədər dəyişiklik olubsa, biz 3 dəfə, 4 dəfə artıq adam vermişik tərəfə. Nəyə görə? Nə dəski işimiz bizim onların yanında? Öldürün də bunlar potensial cinayətkar və terrorçudurlar da. Öldürün burada. Əsir götürəndə öldürün. Ermənini öldürmək lazımdır. Əgər bizim torpağımıza silahla giribsə. Bunlar həbs eləyirlər. Sonra da artılaması ilə qaytarırlar. Bizim torpaqlarımıza əli silahlı girən qanunsuz ermənilər qətlə yetirilməlidir, bunlar terrorçudurlar, antiterror əməliyyata keçirilməlidir onlara qarşı. Niyə əsir götürürlər bizimkiləri? Anlaya bilmirəm. Bu gedişatda əsgər və zabitlərin maaşlarının aşağı salınması məsələsindən bir xəbər yoxdur.